81 yaşlı Rübabə nənənin 24 illik oğul həsrəti. Hamının balası gəldi, bəs mənim balamanın. Yoldaşı öldü, uşağı internata verdilər. Özü isə... Ədalətin ürək parçalayan həyat hekayəsi. Dövlətin birinci həyat yoldaşı Nurlana Çinarə haqqında nələr bilir? Çox pis vəziyyətdə gəldi evə. Çinarənin yoxa çıxmasında əsil günahkar kimdir? İllər öncə iki qızından biri əri tərəfindən satıldı. Neçə yaşında uşağı satdınız? Bir həftəlik idi. Gülnazın dəhşət dolu etirafları. Vəziyyətimi çox çətin idi. Səni axtarıram 200 dollara satılan arzunu tapa biləcəyimi. Səni axtarıram onun üçün Bərdəyə gəlib. Hamletin keçmişi ilə bağlı hansı sirlər açılacaq? Sirlər ölür. Ya öldüsünü bildim ya qaldısını. Atandı deyilən o kişi əslində kimdir? Az sonra Səni axtarıram da. Necəsiniz? Niyə bu həftə sonu yaxşı dinlənməmisiniz deyəsən? Xoş gördük, xoş gördük əziz tamaşaçılar. Nə oldu? Xoşunuza gəldi bugünkü? Hardan gəlib bilirsiniz? Hardan gəlib? Yox. Londondan. Londondan göndəribdilər. Mənim dəyərli bacım, valla üzünü də görməmişəm. Sadəcə məni çox sevir. Bir də baxdım o gözəl çiçəkləri, Akşin, o gözəl çiçəkləri də deməli göstər. Londondan mənim mətanət bacım məni izləyir, məni sevir. Mən deyim də bu fanatım, mən də onun fanatı oldum artıq, üzünü də görməmişəm. Bugün mənə geyimlər göndərməyibdilər, dükkan geyim göndərməyib. Çünki yeni kolleksiyaları gəlib çıxmayıb. Mən çox kefsiz qara rəngdə başdan ayağa qara geyinib Tahir mənim gəlirəm qrim otağına. Bir də baxdım ki, mənim köməkçim 3 nöqtə qəzetindən köməkçim əlində deməli bağlamalar, bir də gözəl gül. Deyirəm, Emin, burada nə inirsən? Deyir ki, sizin üçün hədiyələr gəlibdir Londondan, xoş gedəm xanım, onu gətirmişəm. Birdən yadıma çıxdı ki, mənə yazmışdı axı Mətanət xanım ki, sizə geyimlər göndərmişik. Dükanlar sizi yaxşı geyindirmir, xoş gedəm xanım, özüm buradan geyimlər göndərəcəm. Tez sevinə-sevinə gətirmişəm. O geyimlərdən bugün ilk bu koftanı geyindim, bu köynəyi geyindim. Çox da xoşuma gəldi, sizin də yəqin ki, xoşunuza gəldi. Hə, London. Londonlar. İngilislər oxşadı. Hə, Londonlar oxşadı. Çox zövqlü, çox zövqlü geyim zövqü var. Naxışlar, gözəl naxışlar deyərdim ki, daha çox Azərbaycan ornamentləridir. Yəqin, ona görə Azərbaycanı göndərib, doğru? Mən göstərmir. Şövqü özünə söz veribdir ki, xoş qədəm xamı göndərmir, göstərməyəcəm. Çox təşəkkür edirəm. Minnətdaram, bu sevgi təmənnasız sevgidir. Heç kəsin bir-birdən asılacağı olmayan, haradasa bir sevgi varsa ən böyük sevgi odur. O gözəl çiçəklər üçün, bu gözəl geyimlər üçün ki, biz geyindirək istəyi ki var Mətanət xanımın. Buradan onu öpürəm, bağrıma basıram. Uzaqdadır, qərib ölkədədir. Londonda bir il yaşayan birisi kimi deyirəm ki, o soyuq Londonda, o hər dəqiqə gah günəş, gah yağışlı bir Londonda insan o qədər darıxır ki, vətəni üçün, Azərbaycan üçün. Amma əgər birisi də gedib illərlə orada özü üçün ayaqda qalmağı bacarırsa, o cəsarətlidir və bu cəsarət sahibi də qadındırsa, mən yalnız qürur hissi ilə deyə bilərəm ki, yolun açıq olsun mənim bacım. Rəbbim sizi, ailənizi, o balaca balanı qorusun. Öpürəm sizi, çox təşəkkür edirəm. Çinarə ilə bağlı gələn şok zəng. Çox pis vəziyyətdə gəldi evə. O sağdır, az sonra səni axtarıram da. Bugün Tahir müəllim, deyəsən, çox maraqlı efir olacaq. Çinarə ilə siz də maraqlanırsınız da. Çinarə ilə bağlı mən əvvəldən diagnozumu qoymuşam. Çinarə sağ ol. Proqnozunuzu yəni vermişsiniz? Diagnoz. Diagnoz, hə.
Siz demişsiniz ki Özde Çinare... Özde düz diagnoz koymuş. Demişsiniz ki Çinare sağdı. Sağdı. Ve oturup bize bakır. Bu müddette de bize bakır. İndi ne deyip özü gelip deyersin? Mən dəvət edim dövləti, Arzu xanımı və mən dövlətdən boşanmalıyam deyən Nurlan hanım. Dövlət də deyir ki, ay nə gözəlsən bugün. Çox sağ ol. Nurlana, bugün çok güzelsin. İşte daha mı da güzel? Daha mı da? Hem zövkü düzeldir, hem medeniyeti düzeldir, meneviyatı düzeldir, hukuklarının problem olduqda düzeldir. Müdafiye olduqda. Hem de görünüşü düzeldir. Bakın, birinci gün efere gelen hanım indi görün, maşallah necə zövklüdür. Benim anam deyir, deyir sende nəsə varsa, hı, sənin, yani bir dəfə mən indi bunu deyəcəyim, bizim evde uşaqlara yardım edən dayelerden biri Türkiye'de. Deməli, eve ne vəziyyətdə gelmişti? Mən bunu biraz... Da, yani kıza dedim ki, bu eve gelenler var, gidenler var, biraz giyime fikir vereceksen, biraz saçına. Neyse, bir neçə aydan sonra bunun hoşumuza gelmedi, değişmeye karara aldık ve şirket yeni birisini gönderdi bize. Sonra bu birisini de yine beğenmedik, bunu da bir 3-4 aydan sonra geri gönderdi. En sonunda yani bizim emektaşlık edilen şirketin sahibi Özgür Bey zeng ettim. Dedim ki, Özgür Bey, bu gönderdiklerinizi de bir... Baxın bir yaxşısın. Dedi, vallahi xoş gedəm ham, siz necə bir insansınız mən bilmirəm. Sizin yanınıza göndərdiklərimiz belə nə tər olursa geri gələndən sonra deyir ki, ev sahibi nökərdi mən dağa. Dedi, sizdə nəsə seyirli bir qüvvə var ki, sizin yanınıza gələnlərdə öz güvən yaranır. Sizin yanınıza gələn geyiminə, stilinə, saçına, başına, idmanına, her şeye fikir verir dedi. Bu nəsə büyük bir şeydi dedi. Buna sevinmək lazımdır. Bax, indi buyurun. Yani bu verilişdə də mənim elə anam da deyir ki, deyir, həmişə deyir, mən baxıram başqa verilişlərdə, məsələn də kimlərsə necə olur, amma sənin verilişində tamam fərqli görsənir. Bax, mən sevindim Nurlana. Qadın özünə baxmalıdır. Qadın gözəl olmalıdır. Önəmli deyil ki, onun əynində geyindiyi paltarın qiyməti bahalı olsun və bahalı nəsə alıb istifadə etsin. Əsla təmizlik, səliqə bu pulla deyil. Bahalı nə bilim, hansısa fitness zallara getmək deyil. Yeməyinə fikir verəcəksən, diyetin olacaq, artıq çəkidə almayacaqsın. Azı qorxuya düşüb, indi dövlət geyib oturacaq onun yanında. İndi dövlət geyib oturacaq onun yanında. Bak, o problem ondadır. Bacaram, nəyəm ki, qorxuya düşəm. Dövlətin şüşələr, vidi də var, fasonu da var. Dövlətin yanında gəlib otururlar. Bax, onun yanında niyə qaçmışsın? Mənim yanında etsin, mənim etsin, mənim etsin. Bəs onun yanında niyə qaçmışsan 8 ay bundan qabaq? O problem nə alə olub, ona görə qaçmışam. Qaçmışsan da deyirəm, yəni... Dövlət heç vaxt arzudan imtina etməz. Xeyr, etməyəcəm, axıra kimi də istəyir, boşanır. Ne inirsə, onun şəxsi işidir, gedib eləyə bilər. Gördün, bax, buna sevgi ona el düşmür, ona el düşmür, aile dağılır gelir, deyir el düşür. Sevindim. El düşmür ona, mən el çalmadım, görürsünüz. Neyse, qonaqların təqdimatı ilə başlayaq da, həftəni bir başlayaq, gözəl bir həftə diləyək tamaşaçılarımıza. Bu həftə ruzunuz, bərəkətiniz bol olsun, xeyir xəbərlər alasınız. Xəstələrimiz şəfa tapsın, bağlı qapılar açılsın, ya Rəbbim. Bugünkü qonaqlarımız Bakı Xəbər qəzetinin əməkdaşı həmkarım Məhəmmədəli Qəribli. Hüquqşünas Tahir Əlirzayev. Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmali Ağazadə. Narınc Uşaq Psixologiya Mərkəzinin rəhbəri kliniki psixoloq Narınc Rüstəmova. Bugün Mircəlal bəy gələcək, Şahin. Hə, biraz sonra bizim həkim cərrah Mircəlal Kazımın studiyamızda olacaqdı. Xoş gəlmişsiniz və anonsumuzu izləyək. Birinci həyat yoldaşı Nurlana Çinare haqqında nələr bilir? Çox pis vəziyyətdə gəldi evə. Çinarenin yoxa çıxmasında əsil günahkar kimdir? Az sonra sən axtarıram da.
Çinare'den önce Şahin bizim tovuz çekilişimiz hazırdı mı? Mən ilk önce dikkatlerinizi 5. güne, geçen haftanın 5. gününe yöneldeceğim. Çünkü 5. gün burada illerdi. 3 yaşındayken atası onu koyur gedir. Zülfiye ve İradə idi bacısının adı. 2 bacını, 2 kızı Şahin. Mənə söyləsən çox sevinərəm. Yəni 2 bacını Elşad koyur gedir. Yəni 2 kızını. Sonra biz Elşadı tapdıq Dağıstandan illər öncə 2012-ci ildə Azərbaycana gətirdik. Amma kızlarını axtarırdı Elşad. 2016-cı ildə Elşad rəhmətə getdi. Görüntülərimizdə hər zamana kimi yoxdur. Deməli, Elşad rəhmətə getdi. Amma heç vaxtı kızlarının axtarışından vaz keçmədi. Gələn gündən Elşad, mən Elşadın görüntülərini istəyirəm. Elşadın bizim Dağıstanda çektiğimiz görüntülər vardı, Azərbaycana getirdiğimiz görüntülər vardı, mümkünse onları izleyek. Elşad heç vaxtı kızının axtarışından vaz keçmədi. Hər zaman kızlarını axtardı. Ta ki, əziz tamaşaçılar, 2016-cı ilə qədər, 2016-cı ildə Elşad dünyasını dəyişdi. Və məlum oldu ki, kızları da ona axtarılmış. Kızlarını tapa bilməməyimizin səbəbi isə onların yerini dəyişməsi və soyadlarının dəyişilməsi olmuşdur. Üstündən illər keçib, 3 yaşlı Zülfiyə studiyamıza gəldi və baxın bizdən hansı xəbər aldı. Mixaylova Zülfiyə Elşad qızı. Krasnoyarsk şəhərində yaşayıram. Atam axtarıram. Anamın dediklərinə görə mənim 3 yaşım olanda evimizə 3 nəfər Azərbaycanlı gəlib. Özlərini atamın dostları kimi təqdim edən bu şəxslər atamı evdən aparıblar. Bu onun bizimlə son görüşü olub. 25 il əvvəl gedən atamı o gündən sonra bir daha görən olmayıb. Atamın başına nələr gəldiyini bilmək istəyirəm. Ata, əgər sağsansa, xahiş eləyirəm bizə cavab ver. Səndən istəyəcəyimiz bir şey yoxdur. Sadəcə səni görmək istəyirik. 25 ildən sonra Zülfiyə necə bir atayla üz-üzə gəlmək istəyir? Zülfiyə deyə-deyə. Adı belə yazılmayıb onun üstünə. O ailə onu belə çox görübdü. Sənə görə, anana görə. Ata 2016-cı ilə qədər biz bir il efirdə olmadıq. Arxivlərimiz özümüzdə olmadı. Amma sonradan sənin məktubun bizi sevindirdi. Amma artıq gec idi. Elşad dünyasını dəyişmişdi. Onun qızına, oğluna, yəni sənin bacı və qardaşına gəl bura. Xahiş etdim. Xahiş etdim ki, atanız yoxdur bu dünyada. Sizin kimi, siz necə ki az yaşlı atasız qalmışsınız, Zülfiyə də 3 yaşı olmamış sizin kimi atasız böyüyübdür. Bu studiyaya gəlin, ona sarılın. O həyat yoldaşı ilə gəlib. O keçmişini axtarır, o atasını axtarır, o yaxınlarını axtarır. Sənin qardaş bacın dedi ki, həyatı boyu Zülfiyənin yanına gəlməyəcək, qəbul etmirik, gəldiyi kimi geri qayıt. Bir əmin. Mən veriliş bitəndən sonra Zülfiyyə dedim ki, Zülfiyyə, bəlkə heç Tovuza getməyəsən, Elşadın məzarını ziyarət etməyəsən. Çünki istəmirdim, qorxurdum ki, orada ona qarşı biraz da hörmətsizlik eləsinlər. Bu qızın qəlbi sınar. Amma Zülfiyyə dedi ki, yox, mən atam üçün gəlmişəm, onun məzarını ziyarət edəcəm. Nə olursa olsun,
Və bizim əməkdaşlarımız həftə sonu Zülfiyəni Tovuza, atasının yurduna apardılar, əziz tamaşaçılar. Məzarlığa getmədən öncə atamın son yaşadığı evi görmək istəyirəm, dedi Zülfiyə. Bəli, atasının evinə getdi Zülfiyə. Heç kimsə orada qəbul etmədi. O görüntüləri gördünüz ki, Elşad da o evə getmişdi. Zülfiyə də dedi ki, mən o evə gedim. Atamın gəzdiyi o yerdə gəzim, sonra məzarlığa gedəcəm. Nə Elşadın qızı, nə oğlu, yəni nə Zülfiyənin bacısı, nə qardaşı onu qarşıladı. Gördüyünüz balaca uşaq Elşadın nəvəsi idi. Yalnız o çıxdı, Zülfiyə sarıldı. Vəssalam, əziz tamaşaçılar. Məzarlıqda daha dəhşətli anlarla üz-üzə gəldi Zülfiyə. Reklamlardan sonra izləyəcəksiniz.
Çinarı ilə bağlı gələn şok zəng. Çox pis vəziyyətdə gəldi evə. O sağdır. Az sonra sən axtarıram da. Hə, bizim Məhəmmədin əli dəyəndə bir şeyə saatlar keçir, günlərlə. Yəni sən axtarıram o vaxtı. Həftədə bir dəfə çıxanda mən o qədər əsəbləşmişdim ki, boğazım şişmişdi. Ən nəhayət könülə verdim. İndi Məhəmmədin gec işləməsinə görə, gec çalışmasına görə süjet biraz gecikir. Yəni bizim Zülfiyyənin atasının məzarının üstünə getməsi, orada sabah mən baxdım o görüntülərə, valla göz yaşlarımı tuta bilmədim. Şahin, sən ən yaxşısı könül keçsin kompüterin arxasına. Könül keçsin kompüterin arxasına, hər şey düzələcəkdir. Könülün əlidə isə 5 dəqiqə çatacaqdır. Hə, ay dövlət. Deyirsən ki, mən boşanmaq istəmirəm. Boşanmaq istəmir. Bəs indi bu qızı nə edir? Nurlana da deyir, boşanmaq istəyir. Qeyri-rəsmi nikahda da yaşayıram. Yox, deyir, Çinarə tapılana qədər boşanmaq istəmir. Çinarənin axtarışına çıxmışıq burada bizdə. Yəni, biz burada çıxmamışdık boşanmaya görə. Mən Çinarənin axtarışına davam eləmək istəyir. 10 gün əvvəl, yəni, nə dəyişir? Çinarənin axtarışını axtarıb, su. Geçsin. Əgər belə boşanmaq məqsədi var idisə, boşanmaq məqsədi. Gedək deyilə rayonda boşanaydı da, məhkəmələr var bizdə də. Gedib orada verəydi məhkəmələr. Yəni, efirə çıxmayardı. Yox, efirdən söhbət gedməyək. Boşanma məqsəd boşanmaq deyil. 7 ildə boşana bilərdi də, Nurlana deyil ki, bu 7 ildə artıq əskiyə danışmayaydı da. O sənin əleyhinə heç nə danışmadı. O dedi ki, mənim... Anası onu balta ilə vurur, məndən elə-belə... Yox, onu sən gələndən sonra dedi. Mən onu deyəcəm də, biz banlisədən kağızı da alacaq. Başqadan xanım, mən... Polisdən də alacaq, yəni onlar gələcək boşanmaq. Mən boşanmaq istəyirəm, bəs salam. Çinanın yanı nə fərqi var ki, Narınç xanım demişkən, 10 gün əvvəl, 10 gün... O deyir ki, mən Çinarəni tapım, ondan sonra boşanacam. Yəni ki, uşaqlar da, mama da, yəni ki, rayonda qalıblar, yəni... Xəstədir, mama da, uşaqlar da. Niyə birdən-birə qərar verdin ki, bu 7 ildə qərar verə bilməmişdim? Birdən-birə qərar verdin ki, mən dövlətdən boşanmalıyam. Mənim çoxdankı fikrim idi, Xoşqədəm xanım. Sadəcə olaraq... Xoşqədəm xanım, cazibəsi onları da yəqin gətirir şəxsi problemlərini də həll eləməyə. Bir növbət oradan da düşündürücü sualdır. 7 ildə sən boşanmamısan. Müraciət edə bilərdilər. Akşin, ne inirsən Akşin? İndi yəqin ki, qardaş, sən də əleyhinə deyirsən də boşanmalı. Xeyr, əleyhinə deyirəm, amma Çinarənin axtarışına gəlmişik, axıra kimi də onun axtarışını aparmaq istəyir. Bu xanımın biraz hərəkətlərində qeyri-adekvatlıq var. Çünki 7 il müddətində hər halda müraciət edə bilərdiniz. İndi yəqin siz də bir efirdən çıxıb, bir populyarlaşmaq, biraz... Nəsə, bu məsələni biraz daha da istimaraşmaq istəyirəcək. Müğənni olacaq, yəni. Müğənni olacaq, populyarlaşıb. Müğənni olmayacaq ki. Düzdür, hər tək deyirlər, müğənniliyə gəlmənin yolu bəzən boşanmadan keçir. Amma bu, indi deyirsiniz, bu olur. Boşanmağa bir aid eləmək olmaz. Özün güçsüz hissedirdi, boşanmağa adımlaya bilmirdi. Bəlkə gördü ki, bəli, iki ayaq görür. Orada bir ərzəyindən məsələ əlli olunur. Rəsmi ustalar arvad olaraq yaşamırlar bu insanlar. 7 il ki, ona hörmətsizlik eləyir, başqa bir qadınla yaşayır. Yox, Narınç xanım, 7 ildir. Dövlətin dediyi sözdə bir həqiqət var. Deyir ki, axı, mən 7 ildir. Dövlət alimentə görə boşanmaq istəmir, Çinarəyə görə yox. Çünki boşanma rəsmi olsa, uşaq sayına görə çox düşəcək. Dövlət 7 ildə uşağa 1 manat pul da verməyir. Bəs kəsində belə edə pul göndərim? Yalan danışır. Yalan deyirmiş bizə hamısına. Bir də sual verin ki, siz yaxşı bu uşaqlar öz başına bu boyda olublar. Qədər dövlətin səhvləri var, onu bilirik. Amma bu günləri sən olmayan şeyləri də deməklə düşünmə ki, sən özünü yaxşı eləyirsən. Onun mənə verdiyi zülümləri, onun mənə etdiyi hərəkətləri. Söhbət nədən gedirdi, zülmü bilirik. Ən böyük zülüm odur ki, bir evin içində iki qadın yaşayır. Bu zülümü mən başa düşdüm. Amma sən deyirsən ki, o bu 7 ildə heç vaxt uşaqlara baxmıyor. Xeyr, xeyr. Nurlana, biraz bu həqiqətə uyğun deyil. And olsun, Qurana deyirəm, mən sizə yalan danışaram.
Qayıdıb efirdə deyir ki, mən uşaqlara pul yollamışam. Hatan yollayıb, gətsin də, çeki göstərsin. Yollayıb elə bir şey olur. Çox güman ki, o pulu... Haradan yollamışsan axı, kime yollamışsan? Neyin formasında verib, yemək formasında verib. Yalan danışır, and olsun Qurana, indi işimi, mən bir maat da yollamayım. Ayın 17-si çıxıb mənim anam cinin evindən, anamı da alladı evdən. Anasını bir dəqiqə, yəni ananı xəttə xayiş edirəm Şahin, dövlətin anası bağlansın. Hə, dövlətin anası. Yəni, bilirsən necədir? Bu, maraqlı bir şeydir. Bu, mən deyirəm ki, bəli, mən səni həmişə müdafiə etmişəm Nurlana. Həmişə də müdafiə edəcəm. Mən sənin kimi əziyyət çəkən qadınların yanındayam. Amma 7 ildə sən otur döz ki, arzu ilə dövlət bir yerdə yaşayır. 7 ildən sonra birdən-birə sən haqlarının və hüquqlarının müdafiəsinə qaldın. Xoşqədəm xanım. Bəlkə səni kimsə bura göndərib... Məni heç kim bura göndərməyib, sadəcə olaraq mənim öz kimi olur. Bəlkə Solmaz xanım deyib, ay Nurlana. Xeyr, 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 and olsun Qurana, xoşqədən xanım. Elə bir şey olmuyor. Mən Solmaz xanımı heç tanımıram, bilmirəm nəçidir, haraçıdır, bilmirəm. Anam deyib ki, birdən ona yaxın durma, ya deyib, yox, yox, anad, yaxın durmayacam. Ya sən görüşmüsən də onunla, biz bunu... Kimlə görüşmüşəm? Solmaz xanım, yalan danışma, yalan danışma, and olsun Qurana xoşqədən xanım, and olsun bizi yaradan Allaha. Bir saniyə. Tanımıram mən o qadını. Gəlmişsən bura. Çox maraqlıdır ki, Zülfiyə indi gedir. Bəli, boşanmaq məqsədi ilə gəlmişəm. Lən Kəranda məhkəmə yoxdur. Sən mənim əleyhimə danışırsın. Bura gəlib çıxsansın. Çıxıb belə məhkəməyə müraciət eləyirdi, mənə çağırardı məhkəmə, boşanmardasın belə, boşanam. Burada bir şey var. Zülfiyə gedir atasını axtarır, o qadın qapını açmır kişiyə. Yəni, təbii ki, biz bəzən qadını günahlandırır ki, qadın niyə qapını açmadı həyat yoldaşına. Kişi də belə eləyəndə o qapı açılmaz. Kişi gedib Rusiyada yaşayanda, uzun illər yoxa çıxanda, uşaqların tərbiyəsində. Sabah qocalıb o qapıya necə gələcəksə? Sən onu şey kimi saxlayırsan mı? Zapas kimi ki, yəni yaşlananda qayıdın. Xəttədir mi? Dövlətin anası xəttədir. Bir saniyə, bir saniyə, bir saniyə Nurlana. Qaynanan, yəni sənin bibin xəttədir. Qalibə xanım, xoş gördük. Qalibə xanım, xoş gördük. Bəli. Xoş gördük. Xayiş edirəm, televizorun səsini alın mümkünsə. Almışam, telefonda sizin səsinizi eşitmirəm. Hə, indi eşitdin də səsimi? Yaxşı. Hə, eşitdin deməli indi səsimi. Ay, Qalibə xanım, bu gəlini... Yəni, deyir ki, mən elə əvvəldən 7 ildir, mənə dövlət baxmır, uşaqlara baxmır. Bəs siz hara baxırdınız ki, sizin oğlunuz öz qohumunuzu, öz balalarını qoyub kimsəsiz, özü də orada burada gəzir? Xeyr, bacım, mən üzümü Xoşqədəm xanıma tuturam, deyirəm. Bacım, Xoşqədəm, mən bu qız üçün elçiliyə gedməmişəm, mən onu oğluma almamışam. Oğlum Tartarda əskərliyi eləyəndən sonra bir ay oğlumun üzünə həsrət qalmışam. O ana ki var, Nurlana ilə studiyaya çıxıraq. O, mənim uşağımı yoldan çıxarıb, indi uşaq olub da, onu verib ona, mən zəxs eləməmişəm, təbin eləmişəm, o mənim qardaşımın balasıdır, o mənim qanımdır, o mənim canımdır, o birincisi səhv eləyib, ora çıxıb, ikincisi də qaldı Arzu xanımı, o özü evinə dəvət eləyib, mən o Arzunu polisə vermişəm. Nurlana gedib ondan barışıq eləyib, çıxıb orada bir qaynanam məni küçə söhüşləri ilə söhüş verib. Əgərləri küçə söhüş ilə söhüş vermişəm, gəlin çəkiliş eləyim, baxın o harada yaşayırdı. Mən öz tifillərimə, öz balalarımın babalığım gəlib, onları öz evimə gətirmişəm, 100 dəfə gətirmişəm, qalmayıb, gediblər ora, mən də anayam, mən də nənayam, mən də olam. Elədiyin sözlərə görə qalmadım da orada mən. Niyə qalaydın? Nə üçün qalaydın? Nökərsən sizin. Mənim üzümə dur, mən də sənə deyim ki, bu sözü gedər orada burada əylənər. Mən gəlib sənin yanında qalıb nökərinəm səni. Mənim nökərim deyirdim, mən idim sənin balalarımın nökəri, mənim balam. Mənim qızım, sən bara, mən bilmirəm, deyirlər, efis qaydaları gözləyim, mən gözləyirəm onu. Sən xəstəsən, sən problemli ailəsən, mənim balam. Nə xəstəyəm, xəstə sənin oğlundur, xəstə sənin qızın, İsmailət xəstə. Balalarımı gətirmərim yanıma. Nə dedi, efis?
Mən ona dönməyəcəm. Mən orada söz vermişəm uşağım mənim həyatda. Mən bir o həyatı dönmək istəyirəm. Mən onu bir məktəbə göndərmişəm. Uşaq gəlib özün evdə deyir ki, ay nənə, mən utanıram. Sinifdə mənə lağlağı elədilər ki, sənin anın efirə çıxıb. Də xəstə olur hamısı. Könülə də elad qoyurlar buna da. Təbii əsəbləri yerində olmaya bilər. Qadının xəstəlikdə yəni ittiham eləyirlər. Təbii eləyirlər. Ki bu qadın kompleks maliyyədən keçsinlər. Ay Qalibə xanım xəstədir. Bəli. Deyir ki, o gəlin getdiyi ev gəlin olmalıdır da. Da indi hər nə isə almışdı. Bu qız da sizin qohumunuzuydu. Bu qız sizin qohumunuzuydu. Mənim qardaşımın balasıdır. Ay, sağ ol. Yola verərdin də. Niyə indi bu qızın adını xəstə qoydun? Mən onu yola vermişəm. Onun anası məni yola verməyir. Onun anası onu o günə qoyur. Oğluğu da məndən uzaqlaşdırdı siz elə düzdə. Yalan söhbətdir, yalan, yalan söhbət. Siz adını qoyduğunuza görə mənə elə düzdə elə belə. Gəl, çəkiliş elə, çəkiliş eləyir. Nə xəstəyəm, kağız çıxarda bilərsən. Nə xəstə, nə xəstəyəm mən? Mən demirəm sən xəstəsən, sən özünə xəstə adı qoyma. Mən dedin, efirdə dedin, dedin xəstədir mənim. Sən dedin, xəstəsən, sən problemin var. Nə xəstəyəm? Mənim kim deyir onu? Sən dedin də, efirdə indi dedin. Hamısı tamaşaçısı, hamısı şahidin. Mən belə sözü demirəm, mən sənə deyirəm ki, mən sənə küçə söhüşü verməmişəm. Sən mən Allahdan evdən çıxdın, qayıtdın, dedin ki, mən gedirəm, anamın qorxuq tutaram. Mən də sənə demişəm ki, sənin anı səndən 2 ildir danışmır. Sən başını çındırıb xəstəxanaya səni üzətdirir. Sən öz anıvı polisə vermişsən, sən nə yüzlə anıvı yanına gedərsən? Qayıtdın, dedin ki, gedərəm onun ayaqlarına düşərəm. Şəfiqə xanım mənə dedi ki, sən get buşa. Şəfiqə xanım efirdə deyir, deyir, sənə demədi ki, get buşa. Tutmamışam. Allaha and olsun. Şəfiqə xanımın adını tutmamışam. Biraz yalan danışın. Biraz doğru danışın. İki mənim evimdən çıxıb. Mənim anamdır. Məni döyə də bilər, söyə də bilər. O mənim valideynimdir. Canım da ona qurban. Ancaq mən sənin hər hərəkətinə dözmüşəm. Sən elə şillənin uşağın aşının burnuna vururdu. Mənim gözümdən yaş tökülürdü. Mənim övladımdır, nə olsun? Mənim övladım. Bir dəqiqə, bir dəqiqə. Ay, ay qız, ay mən dəli olmuşam, Mesut. Ay Allah, bu nədir? Ay. 7 ildə dözüb, çadranı atıb gəlib. Mən elə gəlir ki, Nurlan heç 7 ildə dözməyib. Ay Qalibə xanım. Alo. Bir dəqiqə, yaxşı. Bu gəlin pisdir, hər nədir. Bu gəlinin yerinə özünüzü qoyun. Sizin üstünüzə bir nəfəri gətirsələr, belə deyək, belə arzu kimi bir qadın gəlsə, dözə bilərsən mi? Bacım. Bəli. Onu Nurlanı özü təşkil elədi. Sənə qurban olum. Mən də bir anayam. Mənim 60 yaşına gən yaşım var. O mənim qardaşımın balasıdır. Mənim qardaşım dünyada olsaydı əgərləri, mən bu qədər narahat olmazdım onun ki. Necə təşkil eləyib bunu? Yəni, arzunu özü gətirib evə Nurlana. Nurlana mənə zəng elədi, ana. Gəl, arzu gəlib bu evə. Mən də gedib arzunun əlindən tutub onu tollamışam küçəyə. Sonra Nurlananı götürüb polisə yetmişəm. 5 gün gözlədim, gördüm polisdən cavab gəlmədi. Dövlət, bir saniyə, bir dəqiqə Qalibə xan, bir dəqiqə. Dövlət, necə tanış olmuşsan arzu ilə? Arzu ilə Lənkəran bazarında. Lənkəran bazarında. Bəs bu yazıq qısardan bilir ki, sən bazarda kimlə tanış oldun? Yox, mən ondan dayanmamışdım. Mən bu vaxtı dayan bununla yaşamırdım. Mən sənə acan çağırışdırmışam, sənə dəvət eləmişəm mən özəmə. Sən mənə zəng vurmadın, demədim ki, arzu, gəl bu gecə qalarsan burada, sonra gedərsən. Bir dəqiqə. Dövlət mənə zəng vurdu, həmin baxdı. Bir dəqiqə. Bu gün ki, gün kimi yanıqları dürüst danışarsın, burada yalan danışmanı. Sən Türkan'da. Sən danışırsan. Min dənə yüzüm var. Sən Türkan kəndində. Bir saniyə. Sən Türkan kəndində bir yerdə yaşayırdınız, bir yerdə axı. Bu bişirirdi, sən yiyirdin. Siz Türkan'da bir yerdə yaşamışsınız. Ha, nə etməliydim? Daha nə etməliyim, yox demədi. Demə üstümə gəldi. Demə də üstümə gəldi. Biz bunlara qulaq assa. Bir saniyə icazə verin Tahir. 120 serial olacaq, 120 serial.
Vallahi bizim işimiz gücümüz olacak. Ben bir kelime bir şey deyim. Buyurun, ben bir bunu aydınlaştırırım. Demeli, yaxşı, tutaq ki, sənə inanıram da mən Nurlana. Arzunun sənin həyat yoldaşının bərabər olduğu bir qadını evə niyə çağırmısan? Niyə çağırmısan? Niyə çağırmısan? Dövlət mənim zəni vurdu, dedi ki, bəs, ma onun fikri elədi ki, o mənim ondan ayrılmaram, sevirəm onu, vəssalam. Sevirəm. Aha, sevirəm onu, mən ondan ayrılmaram da. Mən də yəni bunu qəbul elədim, dedim, yaxşı, olsun. Sən niyə qəbul elədin? Dövlət onu sevirdi, onu qəbul eləyib. Sən niyə qəbul elədin? Mən uşaqlarıma, dedi, mən uşaqlarıma yadıraram, yadıraram, bugün üçün yadıraram. Uşamasında etiraz eləsəydin, dövlət uşaqlarıma. Uşaqlarıma baxırdı. İstəmirdin ki, o dəstək... Ondan təzə tanış olan baxdı, baxırdı, düzdü, yalan niyə danışın, baxırdı. Sonra baxmadı. Nə uşaqlarına baxdı, gəldi Bakı şəhərinə, baxmadı. Nə uşaqlarına pul yolladı, nə evə baxdı, heç bir şey. Sən nə bax... Qalırdım. Yalan niyə danışın? Ben niyə yalandan deyirsən ki, mən razı olmamışam bunların bir yerdə qalmayla. Sən əvvəldən boşalır. Mal bir ailə modeli yaratmışsınız. İndi də onu çalışırsınız ki, biz də o modelin çözümünü tapaq. Biz normal qabül eləmirik. Bunu normal qabül edib, özü qabül edib gəlir. 20 yaşında bir uşağa təzik eləmək özündən 10 yaşında bir qadının təbii ki, normaldır. Nurlanan hələ indi 27 yaşı var. Düzdür mü? 7 ildir siz bir yerdə yaşayırsınız. 27 yaş azdır. Hələ 18 yaşında bir qızıymış. 27 yaş azdır. Müqayisə eləyəndə təbii ki, o xanımla müqayisə edəndə yaş fərqləri böyükdür. O təbii ki, uşaqdır, razılaşar ki, ərin itirməsin. Dövlət deyir ki, sevgi yaşa baxmıyor. Yox, mən sizin münasibətinizi demirəm. Nurlanə ilə o xanımın münasibətini deyirəm ki, təbiidir, o ərin itirməmək üçün bəlkə də bu yolu seçib ki, bir yerdə yaşasınlar sizinlə ki, itirməmək üçün. Gəlir bir yerdə yaşayır, deyir, ərimi itirməyin. Belə bəyəm yaşayış olur. Amma bir yerdə yaşamaq asan deyil. Siz düşünün, qadına xəstədə qoymuşsunuz. Ən azı bu qadında 7 ildir bu qadın normal insan kimi. Hamının ehtiyacları var. Sən malın da deyir, sən də deyir. Cəmat görür də bunun psixi problemi var. Harası xəstə? Nə xəstə? Yox, psixi problemi yoxdur. Əsəbidir o qadın. Normal danışır, öz danışdı. Arzundan əsəbidir. Yaşı gedəydi, bir həkimə gedəydi. Allah haqqı gedəydi. Arzu çatdıyır artıq. O xəstədir ki, başın vurub anası yarıb, daha xəstəxanada yatıb. Ay qız, sən xəstəsən, pisirsən. Başın yarılır. Həkim, həkimdən o kağıt gətirilədən üstü deyə gətirib, xoşqadan xanım. Başın yarılır, belə sakitdir, sən əzəmsən. Bir saniyə. Ay Arzu. Valla bu qız baxıram çox... Abi sakit uşaq da olsun. Xayqa zənəndən də dili də şirinləşib. Keçən səfər elə deyildi. Elə bir görünüşlə, xaricdən, daxilən ucu dilləşir. Bəzənənlər. Valla, keçən səfər özünü saxlaya bilmirdi. Bugün mən tanımadım Nurlananı. Valla, deyəsən mən... Buyur, ay Tahir mən. Mən məhətdə qalmışam iyi. Mən Məhdək, bu Çinarı ilə bağlı gəlmişdi. Bunlar təzə serial çəkdilər burada. Valla, bu Çinara yaddan çıxdı. Mən demək istəyirəm ki, gəldi, uşağım da dayandı belə, uşağıma görə dağışdım. Get, özü biabır eləmə, get rayona. Mən təzə seriyal çəkdim. Boş gələm xanım, yadınıza gəlir. Özü burada biabır eləmə, sən bəyədənin özündən xəbərin yoxdur bu studiyada. Mən bura seriyal çəkdim. Mən bunun halında doğram. Mən sənə bir dənə məsləhət görürüm. Get rayona, gəl anı. Mənə bax. Sən kefimdə halında doğram. Mənə bax. Mən uşağın üçün gəlmişəm bura. Sən kefimdə doğram. Varsız kimi gülürsən. Yox, ulduz olub. Mikrofonu əldən vermir. Həmişə ulduz olub. Ay Allah, mən nə günlərdə qaldım. 100% müğənnə ola bilər. Xoşqədən qanım. Mən bura serial çəkməyə gəlməmişəm. Mən... Çinarənin də mənə aidiyyatı yoxdur. Xayiş eləm ki, Çinarənin də məndən soruşmayın da. Xayiş eləm. Solmazı da tanımıram. Dövlətin bayaq dediyi kimi. Deyirsən, Solmazla əlbirsən, and olsun Qurana, bizi yaratdığı Allaha and olsun deyirəm. Nə mən Solmazı tanıyıram. Mən bura başanmağa gəlmişəm. Sən atavı tanımayandan sonra Allaha haradan tanıyır? Sən atavın görünə yalandan burada aşkın düşdün. Xoşqədəm xanım da dedi ki, bəli, sonra söz deyəcək. Amma Xoşqədəm xanım həqiqəti bilir ki, mən sənə söz deyəcək deməkdir. Sən dedi, sonra təksib elədi danışdığını. Valla, hər iki tərəf danışdığını bilmir nə danışır. Mənim anamın evində 13-ni gəlini var. Yadın qızı. Ay, dövlət imkan verir. Yadınıza gəlir, dövlət burada gələndə, mən elə o məsələyə təzə başlayanda, tanış olanda, dedi ki, mən soruşdum, sənin ailən haradadır? Dedi, anam saxlayır.
Bəli, bəli. Yadınıza gəlir. İndi məlum olur ki, ana saxlanır. Bəli, biz indi bir şeydir. Bir şey dövlət. Sakit söhbət edirik. Burada da bir məclisdir də, oturmuş evdir. Evdir, bura ictimai evdir. Bax, qulaq as. Mən bir şey deyirəm. Sən baxanım deyir ki, xanım deyir ki, mən gəlmişəm boşanmaya. Bəli. Deyir boşanmaq istəyirəm. Sən də deyirsən ki, mən səndən boşanmayacağam Çinarəni tapana qədər. Bəli. İndi mən sənə sual verirəm. Sənə bunlar yaxındır, yoxsa Çinara yaxındır? Mən bir yerdə yaşayıram. Kiminlə yaşayırsın? Mənim balalarım var. Yox, qulaq as. Sual verirəm, cavab ver. Deyirəm ki, sənə... Keçmişi ilə bağlı hansı sirlər açılacaq? Dedilər ölür, ya öldüsünü bildim ya qaldısın. Atandı deyilən o kişi əslində kimdir? Az sonra sən axtarıram da. İllər öncə iki qızından biri əri tərəfindən satıldı. Neçə yaşında uşağı satdınız? Bir dəftəri yedi. Gülnazın dəhşət dolu etirafları. Vəziyyətimiz çox çətin idi. Sən axtarıram 200 dollara satılan arzunu tapa biləcəkmi? Sən axtarıram onun üçün Bərdəyə gəlib. Az sonra sən axtarıram da. Çinarə ilə bağlı gələn şok zəng. Çox pis vəziyyətdə gəldi evə. O sağdır. Az sonra sən axtarıram da. Dövlətin birinci həyat yoldaşı Nurlana Çinarə haqqında nələr bilir? Çox pis vəziyyətdə gəldi evə. Çinarənin yoxa çıxmasında əsl günahkar kimdir? Məncə boşansın. Məncə boşansın. Əlbəttə ki də. Bununla sənin bundan yaşamağın, ay qadın, ay Azərbaycan qadın. Özünə hörmət elə. Özünə hörmətsizlik eləmişsən 7 il. Bizdə buna Uşaq psixologiya mərkəzinə göndərməliyik. Bəli, sənin Narın uşaq psixologiya mərkəzinə göndərmək lazımdır. Çünki Nurlana kifayət qədər sakit. Bir saniyə. Bir saniyə. Sən niyə əsəbləşirsən? Bir saniyə. Bir dəqiqə. Ailədə aldıqları tərbiyə davranışdan irəli gələn bir şeydir. Onun psixologiya mərkəzi ilə əlaqəsi yoxdur. Hər ikisinin ailəsinin bərbad durumda olması. Baxın, Arzu xanım, Arzu xanım, eşidirsiniz məni? Arzu xanım, siz bu dəqiqə o qadının yerinə olsaydınız,
burada elə bir hal qəziyyət qaldırardınız ki, valla burada bu studiyada bir nəfər də qalmazdı. Siz bilirsiniz Tahir müəllim niyə dostu deyir. Çünki Tahir müəllim hüquqşünasdır. O sizə heç vaxt deyə bilməz ki, siz onun rəsmi nigahlısınız. Çünki o fakta inanır. O hüquqşünasdır. O fakta alır əlinə. Baxın, zaks kağızını alır əlinə. Zaks kağızını alır əlinə deyir ki, Arzu dövlətin rəsmi nigahlı həyat yoldaşıdır. Elə mənə də söz deyilir. Boşanır. İndi boşanacaqlar, rəsmi nigaha girərsiz artıq. Ailəli kişiyle niyə daxil oluruz bu ünsiyyətə münasibət? Mən bilməmişəm, bilməmişəm bu ailəli olan. İndi bildiniz, uzaqlaşın da. Sonra bilmişəm. İndi niyə uzaqlaşan? Da iş işdən keçib, neçə ildir, 6 ildir, mən niyə uzaqlaşmalıyam? Yox, 7 ildir siz bilirsiniz ki. Siz onun üstünə getmişsiniz, onun üstünə. Bizim cəmiyyət belə şeyləri qəbul eləmir. Çox arvatlığı qəbul eləmir cəmiyyətimiz, qanunumuz da qəbul eləmir. Heç bir halda ailə dağıtmağı da qəbul etmir. Bəs siz bundan danışın, ay Arzu xanım. Getmişsiniz, bədbəxt eləmişsiniz onun üstünə. O yazıq da indi imkansızdır. Deyə bil, heç olmasa uşaqlara baxın, razı olub. Hansı qadın razı olur, ay xoşkun? Mən elə getməmişsən, o qalmırdı da ondan da. Amma qalır axı, amma qalır. Qalmırdı. Amma qalır. Gözləyəydiniz, boşanaydı, sonra siz onun ailə quraydınız. Olmaz axı, sizin hərəkətiniz qəbul olunmaz da. Bir saniyə, bir saniyə, Nurlanə. Sənlə də qalmaq olmaz, ey. Belə ailə olmuş, boşanaydı, sonra sizinlə nigaha gedək. Yəni, Tahir müəllimin dediyordu. İndi bilirsiniz, indi bilirsiniz. Bilmişəm, onda da gec olur. Heç olmasa bunu eləməyəydin. Arzu, deməyimiz də odur ki, sənin timsalında neçə qadın bu hayatı yaşayır. Bugün bu səhnədə danışmamağa haqqı olmayan insanları yeganə sizsiniz. Siz burada söz danışa bilməzsiniz. Siz ailə üstünə özünüzü ailə kimi aparmışsınız. Olmaz. Cəmiyyət qəbul eləmir. Kənd necə qəbul elədi sizi? Rayon necə qəbul elədi sizi? Yəni, olmaz. Bu bir çox pis pis ənənədir. Belə kimin kişisinə xoşu gəldi, qoşulsun, geçsin evinə. Olmaz axı. Biz də oturaq, baxaq, Arzu, sən çox yaxşı eləmişsən, o bədbax qadının üstünə getmişsən ki, mən sənə ərinə arvat gəl. Amma arvat deyilsən axı. Sən onun arvadı deyilsən. Yəni, Tahir müəllim onu deyil. Deyilsin. Niyə? Bax, qanun da deyil. Qanun da deyil. Qulaq asın, bax, ailə məcəlləsi nigahı qəbul edir. Nigahla ola bilər. Yoxdur nigahınız, elə mi? Nigahım yoxdur, gələk boşanaydı. Onda nəsiz, siz onun üçün nəyisiniz? Ay, qız, onun boşanaydı və deməyiniz odur ki, boşanaydı ondan sonra ailə quraydı. Ailəni də dağıdır. Aydın, aydın. Boşansınlar da. Mütləq, bu qafada çınarı sildir. 6 ildə 75 il boşanaydı. Yaxşı, Arzu, bitti də bu söhbət. Sən boşanmaq istəyirsən. Qəti fikrindir, hə? Boş get vermək ki. Arzu da elə istəyir ki, boşansın rəsmi nigaha. Dövlətin razı olub-olmamağına nasıl olmayaraq, məhkəmə sizi boşayacaq. Gəlməyəcək məhkəməyə, 3 ay vaxt verəcək. 3 ay tamam olan kimi razı oldu, olmadı, boşayacaq və sizin uşaqlarınıza da aliment tutub ödəyəcək məhkəmə. Siz gedin, dərhal verin məhkəməyə boşanın. Belə ailəçilik olmazaq. Mən təmənnasız, nə lazım bu kömək? Amma Şəfiqə xanım elə sizə kömək eləyəcək. Şəfiqə xanım işi aparacaqdır. Biz Şəfiqə xanıma vermişik bu işi. Tahir müəllim sağ olsun. Heç bir problem. Minnətdarıq, Tahir müəllimə mən iş verəcəm. Mən Tahir müəllim iş verəcəm. Dövlət dedi ki, biz tanış olanda bazarda 6 ay öncə mən əlaqələrimi kəsmişdim. Hər bir ailədə enişli, yoxuşlu günlər olur. İnsanın bəzən beyninin dumanlandığı vaxtlar olur. Bu demək deyil ki, onlar ayrılmalıydılar. Bəlkə də sizinlə tanış olmasa da o yenidən qayıdacaq. Amma indi Arzu burada günahkar deyil də. Yaxşı, tutaq ki, Arzu dövləti yoldan çıxardırdı. Bəs dövlət o 2 uşağını görmür ki, onun 2 uşağı var. Bəs qadın qadına dəstək olmalıdır. Bu gün mənim başıma gəlir. Heç bir qadını kişi yoldan çıxara bilməz. Yadınızda saxın. Ola bilər. 1%, 2%. Amma ən çox kişiləri yoldan qadınlar çıxarır. Belə qadınlar çıxarır. İkinci uşağın nə vaxt dünyaya gəlib? Artıq onda Arzu ilə bir yerdə yaşayırdı. Təzə dünyaya gəlmişdi. Belə şey olar. Demək sən hamı... Baxın, gəlin keçək Çinarə məsələsinə. Deməli, Çinarə məsələsinə gəlirək. Sən Çinarəni görmüsən. Mikrofon, mikrofon. İçir bunlar.
Bir saniye. Hə. Onu görmüşəm. 3 nəfər dövlət, mən, Arzu, metal çıxardan yerdən. Aha. Görmüşəm. Onu. Yəni onun dövlətlə, yəni ki, Arzu ilə münasibətləri, amma doğruları danışmırlarını. Yəni necə idilər? Mehribançılıq var idi arada. Eşitdiyimə görə, yəni ki, elə bir qaynanası evdən onu qovmuşdu, gəlmişdi Arzunun yanına. Aha. Mən belə eşitdim. Hə, özü necə idi? Dövlətlə münasibətləri, Arzu ilə münasibətləri? Biz deyildi. Necə da, belə də da, o danışıqlar, yəni nə qədər qaldın onların yanında? Neçə saat qaldın? Çox qaldım. Bax, nə hiss elədin? Bir-bir xatırla xahiş edirəm onları. Anası ilə dövlətlə mehriban danışırdılar, gülürdülər. Amma belə eşitdiyimə görə, qaynanası onu qovmuşdu evdən. Elə bir ki, gəlmişdi Arzunun yanına. Mən belə eşitdim. Özü Arzu qeyd elədi orada. Uşaqla bağlı, uşaq necə olmuşdu? Uşağı da eləmişdi. Uşağı da elə gətirmişdi ora. Uşağı da gətirmişdi. Uşağı da gətirmişdi ora. Aha. Yəni ki, mənim sözlərimdə yalan yoxdur. And olsun. Bax, indi neçə vaxtı, üzr istəyirəm Xoşqadam xanım. Yəni, neçə vaxtı Çinarı axtarırdı? Bircə saniyə Tahir müəllim, üzr istəyirəm. Bax, Nurlana, söz ver, doğruları danışacaqsan. And olsun Qurana, Xoşqadam xanım, mənim sözlərimdə yalan. Dövlətin Çinarı ilə münasibətləri necə idi? Pis deyildi. Pis deyildi. Pis sən deyildi. Bilirsən də Solmaz xanım nə deyir? Solmaz xanım deyir ki, Çinarənin yerini dövlət bilir. Çinarənin yerini dövlət bilir. Solmaz xanım deyir ki, Çinarənin yoxa çıxmasında əli olan bir şəxs varsa, o da dövlətdir. Və onun yerini də dövlət bilir. Bunu bir dəfə deməyib, iki dəfə deməyib, üç dəfə deməyib. Dəfələrlə telefon xəttinə bağlanıb və ən sonda mən Lənkəranda olanda Solmaz xanım, hətta o süjet var, reklamlardan sonra izləyə də bilərik. Ciddi şəkildə, yəni bu çox böyük bir ittihamdır əslində, dedi ki, dövlət bilir. Sən də həmən vaxtı bərabər olmasan Çinarə də yanında olub. İndi mənə amma reklamlar var, hə? O suala cavab istəyirəm. Nəysə, keçək reklamlara şahid. Hamletin keçmişi ilə bağlı hansı sirlər açılacaq? Dedilər ölür. Ya öldüsünü bildim ya qaldısın. Atandı deyilən o kişi əslində kimdir? Az sonra sən axtarıram da. Nurlana. Həmən gün o Çinarə kordaydı, uşağı ilə qaynana döymüşdü, gəlmişdi. Münasibətlər necə idi? Çünki Solmaz xanım deyir ki, Çinarənin yerini dövlətlə Arzu daha yaxşı bilir. Nə deyirsən? Bir dəqiqə, qoyun Nurlana cavab versin. Ya da süjeti izləyək, sən də bax. Sən də bax, sonra suala cavab ver. Mən ölənə qədər bunu deyərəm. Arzu xanım da onun yerini bilir. Onu gizlədilibsə də, o Arzu xanım onun yerini bilir. Dövlət onun yerini bilir. Bu niyə gizlədirlər? Ona görə mənə şəratla, mənə intiqam alırlar. Eşitdin də. Dövlət niyə bilməlidir Çinarənin yerini? Niyə? Solmaz xanım, sizə elə gəlmir ki, fikri yayındırmaq üçün, izi itirmək üçün daha çox yüklənib onun üstünə. Çünki o bilir ki, dövlətin ətrafında bu arvad qalmaqalları gedir. Bütün diqqət ona yönəlsin. Daha çox burada Solmaz xanım dövləti ortada bir figur kimi formalaşdırıb atıb ortaya. Dövlət sənin tərəfində döyləmək. Ancaq sən, gəlin də deyirəm də, mənfi o qədər şeylər var ki, bu dəqiqə elə çalışırlar ki, hamı sənin üstünə bax atsın. Çinarəni də atacaqlar, onu da atırlar, bunu da atırlar. Amma burada Solmaz xanım fikri kənara aparmaq üçün eləyir bunlar. Hə? Ya, Nicad mənə bura çağırdı studiyaya, mən gəldim. Mənə tələb elətdi, dövlət gəlsin, dövlət gəlsin. Dövlət gəlb, Nicad özü niyə studiyadan qaçdı? Mən Nicadı tələb eləmək istəyirəm, onu görmək istəmirəm burada. Yəni, Nicadı görmək istəyirəm, Solmazı görmək istəyirəm burada. Yo, niyə ki, Nurlana sən... Mən bura Çinarə ilə bağlı gəlməmişəm. Sadəcə olaraq boşanmaq üçün. Yo, amma əvvəlcə deyildi ki, sən elə bura Çinarə ilə bağlı. Bir dəqiq, Çinarə ilə bağlı sualıma cavab ver. Axı, mən sənə sual verdim.
Yani ki onlar mehriban idiler. Dövlətlə mehriban idi. Bəli, mehriban idiler. Düşmən, ama öyle bir fikir var. Yalan danışmam, ben dürüst danışıram. Mən yalan sözlerimde yalan danışmam. Sözünün məsuliyyətini dərk edir. Arzunun kızı kimi yoxsa bir yaxşı, daha yaxın məsuliyyət? Onu bilə bilməz ki. Onu daha bilə bilmərəm, yalan danışaram. Onu daha bilə bilmərəm. Sadəcə olaraq anası ilə dövlətlə mehriban idilər. Yəni qəbul eləmişdi. Anası ilə dövlətin münasibətlərini də qəbul eləmişdi. Yaxşı, Nurmana, mən baxıram, sən çox belə yəni ağıllısan, ay özəramızdır. Ver də bu suallar, dayı xoş gədəm qanım. Ver də bu qəşək suallardan. Çox ağıllı qızdır. Maşallah. Yəni, valla belə dövlət, niyə bunun qədrini bilməmişsən? Bizim həkimimiz də oradadır, gözəl tanınmış həkim. Bayaqdan o qıza, o nə fikirləşir o xanım barədə? Xəstəlik müşahidə edirsiniz həkim? Deyirəm də, mən də deyirəm. Bir dəqiqə, bir dəqiqə. O deyəsində Mirzalan həkim çox tanınmış. Valla, mən bunların heç birində açıq həm xəstəliyi görmürəm. Heç biri də aciz də deyil. Biraz əvvəl Nurlanə aciz kimi qələmə verilmək istədi. Düzdür, doktor. Amma isə aciz bir tipə də oxşamır, biraz emosional da aktiv tipdir. Psixologlarımız daha yaxşı. Bəli, zənn eləmirəm hər hansı bir xəstəlik olsun. Ay, yaxşı, həkim də dedi, xəstəlik yoxdur, tam rahatçılıq olsun. Nə oldu, Nurlana, gülməyə başladı. Xoşqədəm xanım, cəmiyyətdə biraz haqqülü adamları çalışırlar. Əslində, çoxları özlərinə o adı qoymaq istəyirlər ki, heç kim ona yaxın gəlməsin. Mən üzr istəyirəm, amma buna həyatsızlıq deyirlər. Başqa bir şey deyirlər. Hanım, oğlu mənim qaynanım qoydu da məma. Elə əvvəldən elə az qoyurdu, xəstədir, xəstədir. Ailəm getdi. Deyirdi, xəstədir, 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 o da getdi. Yaxşı, Nurlana, bir dəqiqə deyəni, Çinarə olayın. Hər şey deyəcək. Nurlana, sən kifayət qədər ağıllısan, quşu gözündən vurursan. Sən, mən sizə açıq deyirəm, Narınçxan, xayiş edirəm, psixoloji mərkəzə Nurlananı işə götür. Nurlana tam bir psixolog. Resepsiyona əsas götürə bilərəm. Dilli dilavərli insanlara gəşə məlumat verəm. Yox, niyə resepsiyona? Elə psixologlar var ki, gəlib bura ağzını açmır. Vallahi yəni. Ağzını açmır, ağzını mən istəyirəm ki, psixolog fikri ilə insanlara təsir etməyə bacarmalıdır. Amma elə psixologlar var ki, ay doktor, vallahi belə qalır, mən qalıram belə. Buyurun, Nurlana necə elədi? Arzunu özündən çıxartdı, dövləti özündən çıxartdı. Bax, buna deyirəm psixolog. Vəssalam, sənə yeni vəzifə verdim. Ona deyirlə manipulator. Lazımdır da, almaq üçün eləməlidir. Bacarır da, idarə edir də, təsir eləyə bilir də, auditoriya təsir eləyə bilir, kimisə əsəbləşdirə bilir, kimisə sakitləşdirə bilir. Amma bu çox xoşa gəlməz bir şeydir. Valla, indi day, Kəmalə xanım xoşa gəlməz. İş üçün əhəmiyyət kəsb edir. İndi de görün, bax orada sən hər şeyi doğru, düzgün deyən bir qızsan, dövlətlə Çinarənin yaxın olmasında şübhəli bir şey görmədin. Yox, görməmişim. Yalan danışa bilməm. Görməmişim. Çinarəni birinci və elə sonuncu dəfə orada gördün? Bəli, orada görmüşəm. Ondan başqa ayrı yerdə görməmişəm. Sonra... Çinarə danışdı ki, nəyisi? Yox, yox, yox. Sənə nəsə danışdı? Yox, yox. Onlar mən gedəndən sonra onlar elə başlayırdılar söhbət elə. Mən görürdü, sakit qalırdılar. Sən nə qədər qaldın? Sənin yanında danışmırdılar. Sən gedən kimi sirlərini üçü öz arasında bölürdün. Bəli. Deməli, nəsə var idi da ailədə, hə? Qaynana tərəfdən, bəli. Var idi, amma səndən gizlədirdilər. Bəli. Solmaz xanımı necə, görmüsən? Görməmişəm, xeyr, yalanla, and olsun. Amma dövlət, buyurdu. İndi bəl televizorda gördüm onu. İndi görməmişsən, televizorda indi gördün? Televizorda gördüm. Belə görməmişsən, rayonda televizorda görməmişsən. Qurana and olsun, televizorda gördüm, belə görməmişsən. Deməli, mən anamın dediyindirəm, yəni ki, anam deyib buna ki, bu gəlib evə, bazardan, Kəran bazar. Qadib deyib ki, Solmazı gördüm. Anam da qadib, anam da qadib deyib ki, Solmaza birdən yaxın durmayasan, ha. Bu da qadib deyib ki, oldu ana. Bu cürlə. Yalan danışır. Elə sənin anana bir qorxu gəlib. Yaxşı, niyə yaxın duranda nə olacaq? Solmaz xanım. Elə bir söhbət olmayı baxı. Elə bir söhbət olmayı baxı. Mənim fikrim odur ki, bunu Solmaz xanım bura göndər. Solmaz xanım. Bəli, bəli. Niyə Solmaz xanım? Yəni sənin... Fikrim, bəli. Fikri yayındırır. Çox şeylərlə yayındırıb, axırınca bununla fikri yayındırır. Mənim öz fikrimdir. Bu arzuda təsdiq edir. Söhbət
Sübut eləyə bilərsən. Onu artıq sübut eləmək səndən solmaz xanıma. Bir də o Allaha qalır. Yox, gəlsin də başqa da dövlət, dövlət, bir nəfər adını demənə bir saniyə. Kimdir? Qoşulsun da efirə. Bağlayın solmazı. Solmazı efirə bağlayın şu an. Yəni olsaydım uşağımı sübut eləyərdim. Mən alqanın içində. Onu demirəm. Evdən çıxıb gedib deyir ha. Yoxa çıxıb. Solmaz qatılsın efirə. Efirdə disində disin ha görsün məni tanıyır yoxsa tanımır. Solmaz onu demir. Demir uşağını alqanın içində. Bir də fikrəti. Onlar mənə tələb eləmiş. Qoşun da efirə, solmaz hanımı xahiş edirəm. Nə olsun, bilir ki, atqaz eləyəcəkdir. Mən bir şey deyim. Mən əvvəl gündən Çinarı ilə bağlı fikrimi demişəm ki, bax siz üçün arxayınlıq Çinara ölməyib. Hə, ölməyib, ölməyib. Siz buna görə mənə sağ ol deyəsiniz ki, mənə o vaxtları düzü, sözün düzün deyiniz. Bu bir, ikinci. İndi bir dənə də bir söz deyəcəm. Bütün bu işlərdə senari ona qurulub ki, solmaz vurulsun. Mən sizə söz deyirəm. Çinarədən Arzunun ola bilər azmaz xəbəri olsun. Dövlətin birbaşa xəbəri var. Dövlətin birbaşa Çinarənin bugün onlar özləri əlaqə saxlayırlar Çinarı ilə. Dövlət mənə bir yanlışdır. Mən sizə söz deyirəm. Mən sizə söz deyirəm. Yox, Tahir. Mən sizə söz deyirəm. Bugün, bir dəqiqə, icazə verin. Tahir mənim fikrindir. Bugün bu boyda senari bizim xəbərimiz olmayan bizi də o iştirakçılığa qatıblar ki, bu ssenari ondan ibarətdir ki. Yəni dövlət tərəfindən vurulub. Dövlət tərəfindən birbaşa solmaza, solmazı qaralayıb ya onun haqqında, ya da onun oğlu haqqında cinayətçi qaldırmaq, solmazın barəsində polisdə yalan məlumat formalaşdırmaq, solmazı oyuna qatmaq. Qisasçılıqdır. Mən belə hesab edirəm. İnşallah vaxt gələcək. Mən əvvəldən demişəm. Bir dəqiqə, bir dəqiqə. Mən əvvəldən də demişəm. Bilirsiniz? Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Bir saniyə, bir dəqiqə Arzu xanım. Bir dəqiqə. Mən əvvəldən də demişəm ki, bütün bu ssenari onun üzərində qurulub ki, solmazdan və onun oğlundan qisas alınsın. Arzu da döv. Cəzalandırırlar. Niyə? Axı niyə? Nəyə cəzalandırırlar? Cəzalandır, bir də sakit ol. Bir saniyə, bir saniyə. Arzu xanım, siz də fikrinizidir. Biraz sakit bak, görürsünüz. Bayaqdan deyirsiniz ki, o dəlidir. Ama valla... Onun versiyasıdır, düz və yalan deyilən bir şey yoxdur, versiyadır. O demək ki, bu belədir, mənim tərziyəmdən bu belədir. İndi bir, onda, bəs, onda niyə hissdir? Onda niyə əsəbləşib? Deyirəm, ölməyib. Az qarsın, sevinəsən, şaddanasın. Deyirəm, ölməyib. Onda əsəbləş də, niyə əsəbləşmişsən? Deyirəm ki, sən də bilirsən ki, ölməyib. Yaxşı, deyirsən ki, qız dəlidir bu... Nurlana. Nurlana dəlidir, onda dəlili heç nə yox. O heç əsəbi də deyil. Sizdən fərqli olaraq, siz çox əsəbisiz. Siz çox... nə bilim? Əsəbi olaram da. Siz əslində... Əslində bir dəqiqə. Heç siz qızı itən anı oxşamırsınız. Mənim uşağım yoxdur. Qızı itən anı neynə malcə? Necə oxşamalıdır? Necə oxşamalıdır? Tüngür nə görə çıxdı? Qadının bir tərəfi işləmir artıq. Arzunu, icazə, gəl söhbət edin. Yox, gəl deyişmək. Gəl söhbət edin. Neçə dəfə biz bura... Siz tezə gəlib uşağınızı axtarırsınız. İctimai bu televiziyanın bu ictimai ayətəsindən yəni istifadə etmək hüququnuz varsa, burada iştirak edən hər bir ekspertin də ona münasibət bildirmək hüququ vardır. Yəni Tahir müəllim hüquqşünasdır. Hüquqi aspektdən biz də məsələn jurnalist kimi, o hüquqşünas kimi o qədər hadisələr olub ki, cinayət törənib, kimsə ölübdür, adam gəlib onun məclisində çay paylayıbdır. Olub Tahir müəllim, onun ölübdür. O qədər, o qədər. İstəyir. Yəni, onun o şübhəyə düşməsi üçün müəyyən bir əsası da ola bilər. O, onun versiyasıdır. Mən fərqli düşünə bilərəm. Mən sizi, yəni, bu cəhdinizi normal qarşılayıram. Övladınız itibdir. İndi yanınızda da bir nəfər, bayaqları Tahir müəllim, dost deyir, acıqlanırsınız. Yəni, qanunun icraatda olmayan bir adam var. Bir cavan oğlandır. Başqası yox, yox, Tahir müəllim deyir ki... Qarışmayın da, gəlin biz, baxın... Yəni, normaldır, Tahir müəllimin versiyası ola bilər, inandırıcı ola bilər. Dövlət çalışır, arzu ilə əlbir olub, solmazdan nicatı vursun. Solmazı dəzalandır. Mən isə məsələn, əksini deyirəm, bəli, mən düşünürəm ki, solmaz xanımla nicatdan çox Çinarənin başına gələnlərin əsl həqiqətləri bilən ikinci bir adam yoxdur.
Mən məsələn bunu düşünürəm. Çünki mən o qadının davranışları, danışıqları, Nicatın burada özünü şübhəli aparmağı, əvvəlcə bir söz deyib sonra başqa sözə keçməyi mənə də məsələn o fərziyyəni verir. 7 il sonra bu qadının gəlib bura çıxması, indi yadına düşməsi ki, Arzu ilə Dövlət niyə bir yerdə yaşayır? Sizcə bu təsadüfdür yoxsa? Yox, mən də düşünürəm ki, bu təsadüf deyil. Çünki burada bəli, Tahir müəllimin dediyi kimi ki, filan kəsin maraqlar var. Mən də deyirəm ki, o filan kəsin maraqlar var. Solmazın maraqlar. Xahiş edirəm. Solmaz xanımdan xahiş edirəm. Həddən artıq xahiş edirəm. Bağlanın Efirə, dürüst danışın. Xahiş edirəm sizdən. Solmaz xanım nə deyəcək, bala? Bağlanıb Efirə nə deyəcək Solmaz xanım? Bağlansın da, özgə vaxtı verir. Yəni ki, məni tanımaqla bağlı. Siz məni tanıyırsınız, yoxsa tanımırsınız? Harada görmüşsünüz məni? Məni harada görmüşsünüz? O da deyəcək tanımıram. Sonra o bir iş... İşin mahiyyəti başqa şey. Çox maraqlıdır. Gəlin, keçək başqa bir məqama. Çinarə ilə bağlı. Arzu xanım. Niyə Çinarə ilə bağlı zəng eləyənlərin 99% onu Bakıda gördüklərini deyir? Çinarənin bir kişi tərəfindən bağlı qapılar arxasında saxlanıldığı deyilir. Nə biləyim, xoş gədən xanım, bilmirəm. Və akıllar oldu dövlənmin üstünə? Yox. Nə biləyim, nə planları var bunların, bilmirəm. Aa, Solmaz xanım mənimlə görüşərkən Lənkəranda belə bir söz demişdi. Haradasa may ayının 10-u və ya 11-i idi. Mən həyətdə oturmuşdum. Çinarə bir gündə 3 dəfə geyimini dəyişdi. Maşınlar da vardı. Maşınlar da vardı. 3 dəfə geyimini dəyişdi, çıxdı, getdi. Hər dəfə mən 3 dəfədə də Çinarəni ayrı-ayrı geyimlərdə gördüm. Bu artıq ki, adı qoyun ona. Buyurcə, ad qoyun ona. Ad qoya bilməz Çinarəyə. Heç vaxt Çinarəni hamı da tanıyır necə qız olub. Çinarə 47 qız olub. Mən necə saxlamışam uşaqlarımı. O nə qədər ad qoysa mənim uşağıma yapışmaz ona. Mən inanmıram ki, Azərbaycanda və yaxud da haradasa bu cür ictimailəşən mövzulə bağlı kimsə onu gizli saxlasın. Yəni bu, bilirsiniz nə tərəf, çox ağır bir məsuliyyətin olduğunu. Bilər, əgər qapılar arxasındadırsa, onun ortaya çıxmasında maraqlı olmayan tərəflər var. Çinara razılıq olmadan heç kimi bağlı qapı arxasında satır. Ya da ola bilsin ki, o qadın dünyada bu məsələ dayanmamışdır. Niyə zəng eləyənlərin 99%-i deyir ki, Çinara bir kişi tərəfindən saxlanılır? Heç kəs demir ki, öldürüldü. Yox, ölməyir. Çinara mənə zəng eləyərdi. Məndən həmişə danışırdı. Sizlə zəng eləməzdi ki, sizin qapınıza neçə dəfə gedib hər dəfə. Sizin qapınıza neçə dəfə gedib. Bizə eləmirsən, nənəsi gidə eləyərdi. Anası gidə eləyərdi, batçını eləyərdi. Adam nə qədər dəyib qayıdar, Siz bunu nə qədər qaytarmısınız, ağzı qanlı, burnu qanlı. Arzu xanım, siz inanmırsınız bir dəqiqə. Arzu xanım, bir dəqiqə deyən. Siz inanmırsınız ki, sizin qızınız sağdır. Mən... Sağma cavab verir. İnanmayım gəlmir də, xoş gədən xanım, inanmayım gəlmir. Nə əsasən siz deyirsiniz ki, mənim qızım ölübdür. Əlinizdə bir bağlaca bu qədər də olsa bir fakt varmı? O, inanmıram ki, o mənə zəy vurardı. O sağ olsaydı mənə zəy vurardı. Batısına zəy vurardı, uşağını heç vaxt atıb gedməz. Bəlkə onu icazə vermirlər sizə zəng eləsin. Ola bilər, o ola bilər. Bizə bir zəng gəldi əz tamaşaçılar, o zəngin izi ilə... O, hər şey ola bilər, o ola bilər. Sözə verməsinlər, qoyun. Baxaq, Şahin. Sücret izləyir. Xanım, qızınızın həyatda olmasına inanmırsınız. Gələn zənglərin 99%-i Çinarənin bir şəxs tərəfindən saxlanıldığını deyir. Solmaz xanım deyir ki, 3 dəfə geyimini dəyişibdi. Bu qədər təsadüf ola bilərmi? Ya da avtomobillər. Ya da o Cənub bölgəsində avtomobillərdə görünməsi ilə bağlı. Qızınız itmədən Neçə ay əvvəl, neçə gün əvvəl görüşmüşdünüz? May ayının 29-u mən onunla, qızla, Çinarə ilə danışmışam, qızımla, danışmışam telefonda. Telefonda danışmısan? Bəli, bəli. Əvvəlki danışıqları ilə onun
Həmən vaxtı danışıq arasında bir fərq var idi mi? Yox. Necə? Yoldaşı icazə vermir. 29-u ağzı burnu qanın içində olan momentdə o həmin vaxtda danışmışam. Ağzı burnu qan içində olan momentdə. Harada gördünüz onu ağzı burnu? Qızım cilə gedir, telefonla danışmışam, özü ilə danışmışam, özü deyib mən. Hamlet'in keçmişi ilə bağlı hansı sirlər açılacaq? Dedilər ölür, ya öldüsünü bildim ya qaldısını. Atandı deyilən o kişi əslində kimdir? Az sonra sən axtarıram da. Mən təklif eləyirəm ki, Nurlana burada qalsın. Ay Nurlana, mən bir aparıcılığı sənə verirəm. Əlləri məsdi, aparıcılığın adını çəkən əlləri məsdi. Nurlana, dəhşət səni. Aparıcılığı verirəm, dövlət nə deyirsən, burada işə düzəldirəm. Dövlət təzdən evlənəcək. Burada işləsə də. Yox, evlənə olsaydı, mən kasıb adamdı o da mənə kimi. Yəni, o fikirlə, yəni mən. Yox, ümumiyyətlə də, yəni. İkimiz də kasıb adam, yəni. Biz öz əlimizin zəhməti ilə böyüyən adam olmuş, əvvəlcə. Gözümün qabağında gəlir. Bir qayğıkeş ana. O qadın, sanki elə bir dövlət onun oğludur, o da bir qayğıkeş anadır. Onun nazını çəkir, əzizliyir. Dövlətdə götürsə yaxşı olar, nəinki nikahı gir. Ailə elə adam ana kimi də olmalıdır təbə, necə olmalıdır? Bəli, mən başa düşürəm. O da qayısın ona. Dedi, bazarlıqlar gəlirdi mənə əskəri vaxtında. Dövlət yaxşı bir şey bunlar. Dövlət hər zaman. Mən həmişə deyirəm ki, qadın... Həm həyat yoldaşının anası, bacısı, dostu, nə bilim, bir bacı qardaşı necə sevir, nə qədər belə yaxındır, ana öz övladını necə qoruyur, həyat yoldaşı öz həyat yoldaşını necə sevir, sevgili öz həyat yoldaşını deməyim, yəni öz sevdiyi insanı necə sevir. Sevginin ən gözəllərini həyat yoldaşına hər iki tərəf bir-birinə yaşatmalıdır, bu normaldır, amma... Çox doğru vurguladınız ki, Arzu xanımın dövlətə sevgisi tamam başqadır. Məsələn, kim idi bayaq bir söz deyəndə bir gözlərini süzdürdü ki, Arzu, mən burada az qara stuldan yıxılacaqdım. Kəmalə xanım, dövlətə göstərdiyi ana qayğısını Çınarıya göstərsəydin, Çınarı yanındaydı. Valla. Çınarı gəlir evinə göndərirsən. Uşağını incidirlər, anan, çəkmirsən qanatlarının altına. Qızını incidirlər, çəkmirsən. Qayğı nədir, pul göndərməkdir. Bilirsən niyə deyil? Çınarı itməmişdən 20 gün əvvəl öz bacısına deyib ki, bu ana bizə lazımdır mı? Eşitmişdim bunu. Mən deyirəm. Geri. Hətta o döyülüb gələndə bacısına deyib ki, Çinarə, bacısı deyib, getmə, deyib, harada qalacaq, sənin yanında, yoxsa dövlətin. Yağışdan çıxıb yanına. Bilirdim bunu. Mən bunu bilmirəm. Bilmirsən, mən deyim. Ola da bilməz bu, inanmıram. İnanmırsınız mənə? Yox. Siz amma mənim yanıma gəlmişsiniz ki, yardım et. Sizə inanıram, ancaq bu deyilən sözə deyirsiniz. Mən sizə yalan demərəm ki. Kimin yanında qalım? Dövlətin yoxsa sənin? Yəni, sənin deyəndə Aytənin həyat yoldaşı qaynanasından söhbət gedir, Aytənindən getmir. Səni də deməyib, deyib dövlətin yanına gedim, sığınım, yoxsa sənin yanına nə edim? Qayıtmayıb, nə inəyəcəm? Maraqlıdır. Bu, Solmaz xanım da bir yasda danışmışdı ki, mən baxmışam, siz demişdiniz də mənə, Çinarəni bağlı qapılar arxasında görürəm. Bəli, bəli. Necə olmuşdu? Xayiş edirəm, onu təkrar edin. Demişdi ki, baxmışam mən, Çinara bağlı otaqda, qaranlıq otaqdadır, qaranlıq yerdə, əli qolu bağlı. Və bunu bir kişi saxlayır.
qaydınmamışdı bir işi sağa deyib əli qolu bağlı qaranlıq otaqda. Bir neçə gün öncə bizə bir zəng gəldi. Telefonun digər xəttində bir qadın idi, səsi belə titrəyərək. Çinarə buradadır. Bizim qonşuluğumuzda, bir evdə hər gecə ınıltısını eşidirik. Mən sizin efirə gəlib yalan danışan xanım kimi deyiləm. O qız evdən də çölə çıxarılmır, qapılar arxasında qalır. Hiss olunur ki, onun yanındakı kişi onu döyür. Gecələr səsini, ınıltı səsləri eşidirik biz. Bir dəfə gördük, gözünü qaçırdır çıxarkən, hər kəsdən keç kəs onu tanımasın. Bu Çinarədir. Solmaz xanım da deyir, mən baxmışam, Çinarə, əli, qolu, bağlı qapılar arxasında. Solmaz xanım baxıb bunu sizin özünüzə deyib. Bəli, özümə deyib. Gərək deyərdin ki, ünvanı görməyib Solmaz xanım, gedək həmən ünvana. Dedi. Deyibsə, yox, mən oxşad... Mənim verdiyim sual başqadır, Solmaz xanımla bağlı. Solmaz xanım ünvanı deməmişdi sizə. Deməmişdi ki, yuxularımda və ya baxanda, bilmirəm nə ilə baxırlar bu, baxmaq nə deməkdir, bilmirəm. Demədi, demədi. Bir dənə bunu dedi, dedi, bağlı qaranlıq otaqdadır, bağlı qapılar arasında, qaranlıq otaqda, əli qolu bağlıdır, bağlı halda. Çıxır ki, Solmaz xanım hər şeyi bilir. Onun üçün mən deyirəm ki, ölübsə də, qalıbsa da, qaçıbsa da, haradadsa, Solmaz xanımın bu qədər də olsa məlumatı var. Çox arxain şəkildə, yəni gəldilər bura, arxain şəkildə də gedib oturublar evlərində. Çox arxaindilər olar. Bu arxainçılığın səbəbini nə ilə əlaqələndirirsən dövlət? Mənim fikrimcə, onların 100-200 faizlə falan əli var bu işdə. Amma əli olsa, biraz narahat ola bilərdi. Başqadan xanım arxain elədi onları ki, gedin, sakitcə oturun yerinizdə. Demək istəyirsiniz. Demək, arxain oturubsa günahı yoxdur da, sakitcə deyib gedin itkiniz atlar. Həmən yerə bizim əməkdaşlarımız getdi. Hansı yerdə ki, Çinarə gecə odur, o şəxs tərəfindən saxlanılır, hətta gecə döyərkən onun iniltisinə belə yata bilmirik. Həsənli Çinarə Cəlal qızı, aylar öncə qaynanası Solmaz xanımın yanından döyülərək, al qanlar içərisində qaynana tərəfindən döyülərək, bacının evinə qaçır, oradan geri qaytarılır əri tərəfindən qaynananın yanına və qaynananın yanından müəmmalı şəkildə yoxa çıxır. Dövrət, axıncı və Çinarə ilə nə vaxt görüşmüşdün? Mən Aytənin ad günüsündə. Nə vaxt idi Aytənin ad günü? Onda ki, Aytənin üçün şeycət almışam, mebil almışam, yəni gedmişik onda görüşmüşəm. Çinarəni harada qarşılamışsan sən? Çinarəni qarşılamamışam. Yol qırağında götürmüşük, aparmışık. Bir yerdə, bir yerdə də qaydanda qoymuşuk. Anası da orada olub. Yol qırağında götürmüşsən. Uşağı da yanındaydı. Kiminlə bir yerdə idiniz? Arzu idi, mən idi. Gedirdi, səhv eləmirəmsə, Leyla mənim qızım da mənlə idi.
Leyla bizden oldu. Hemen vaxtı Bakıda bir yerde yaşıyordu. Çinari orada sana ne dedi? Çinari dedi, bana döyürler, özde ezilmişdi həmin günü. Sen ne dedin ona? Ben dedim ki... Sanki ben de bunların yanındaymışam. Siz oradaymışsınız. Deyirsiniz, haradan deyirsiniz? Ah, hoş kadınlar, sizin elə birbaşa suallarınız var ki, mən hüquqşünasam, o sualları formalaşdırmaq üçün iki gün fikirləşməliyim. Amma elə qəşək sualları yönləndirirsiniz ki, birbaşa. Araşdırır bax. Buna görə təşəkkür edirəm. Təşəkkür. Nə deyibsə, anasının yanında deyib, bacısı da orada olub, qaynanası. Övrət, sən Çinari onda nə söz verdin? Nə dedin? Görürsən, mən ona görə Şəfiqə xanım adımı navigator qoyub da. Ya, başqa bir söz zad verməmişim. Yo, yo, nə söz verdi? Danışdığınız açılacaq ay bunlar. Ya, pul da vermişəm. Ha, pul da vermişsən, nə söz də verdin? Başqa bir söz zad verməmişim ona. Axırıncı da... Anasının yanında, ha, axırıncı. Şəfiqə, məyəri incidirlərsə səni, gec edək. Mənlə qal. Mən heç vaxt incidlə də razı olmam. Çünki incidlə də öldürür. Sən deməmsən onu, Arzu. Mən demişəm. Dövlət deyib, narahat olma, arxandayam. Mən demişəm. Yalan danışma. Mən adımı çətlə verişdim, ona görə qoşuldum. Ondan əvvəl bu maraqlanırdı bu axtarışla. Hə, bəli, maraqlanırdı. Gecə gələn o zəngin, arxasınca bizim əməkdaşlarımız həmən yerə getdilər, əziz tamaşaçılar və... O süjeti izləyəcəyik, amma Zülfiyənin bizi izləyək. Zülfiyə atasının məzarı. Sən də biraz düşün, Dövlət. Sən biraz düşün. Sən düşün, kömək elə mənə. Çinarənin son gün sənə danışdıqları var, ha. Bizi geç aparsın o qapıya da, xayiş edirəm. Ay, sağ ol. Bax, o çox sözlərdən danış, qoy bizə işıq saçsın, işıq. Siz mani olursunuz bizə. Sən axırınızda, aprel ayında eləmi? Bəli, bəli. Orada Arzu xanım durdaydı. Bəli, bir yerdə olmuşu. Bir yerdə gəyib götürmüşü. Bir dəqiqə, icazənizlə süjeti izləyək, Zülfiyənin süjetini izləyək. Maraqlı çox şeylər var. Tovuza apardıq. Son kərə Azərbaycanı tərk etmədən öncə Zülfiyə atası Elşadın məzarını ziyarət etdi, əziz tamaşaçılar. Təəssüf eləyirəm ki, belə olub. Qohum əqrabanın münasibəti çox üzücüdür. Kədər, göz yaşı və təbii ki, küskünlük. Belə olmamalı idi. Səndən sonra məni kimsə qarşılamadı. Sən təksən, ata. Sənin kimsən yoxdur. Mən bu qəbrə baxarkən bir daha əmin oldum. Sənin məzarını ziyarət eləyən belə yoxdur. Necə ola bilər axı? Dəhşətə gəlirəm. Məni də 3 yaşında atmışsan. Mən sənə nifrət mi etməli idim? Bir insanın qəlbində bu qədər kin, nifrət necə ola bilər axı? İnsan öz doğma atasına necə nifrət bəsləyə bilər? Necə?
Ata, necə ola bilər ki axı, sənin qızın, oğlun səni bu şəkildə buraxsın? Mən sənin məzarının üstündən çox böyük kədərlə. Çox təəssüf ki, Elşadın heç kimsəsi o qızı qəbul eləmədi və Zülfiyə atasının məzarını üstünü götürmək üçün pulu belə ödədi. Üzünü görmədiyi 3 yaşında tərk edib gedən atanın arxasınca gəldi, tapdı 25 ildən sonra və onun o bərbad, gördünüz necə vəziyyətdə idi məzar, o baxımsız məzarın da üstünü götürmək üçün daşın puluna qədər ödədi. Vallah, nə bilim. Məncə Elşadın qızı, İradə, oğlu utanmalıdırlar. O qızı qəbul etmədiyinə görə. O da sizin kimi tək qalmışdı. Amma sizin qapınıza qoymadığı, baxmadığınız, məzarını illərdir o vəziyyətdə saxladığınız atanın məzarının belə, o baxımsız məzarı belə o rus qızı düzəltdi. Nə deyim sizə? Nə deyim? ...81 yaşlı Rübabə nənənin 24 illik oğul həsrəti. Hamının balası gəldi, bəs mənim balamanı. Yoldaşı öldü, uşağı internata verdilər. Özü isə... Ədalətin ürək parçalayan həyat hekayəsi. Çinarəni bağlı qapılar arxasında saxlayan kişi kimdir? Mən saxlayıram, soruşada bilərsiniz arzunun özündən. Həmin şəxs studiyaya gələcəkmi? Deyir ki, bəs məni dəlixanaya qoymuşdular. Çinarənin qaldığı deyilən evin sahibi Şəran kimdir? Mən 10 il Azərbaycandan qaçmışam. Və hardadır? Zəng elədi ki, mənə 300 dollar pul lazımdır. 13 mart saat 15:25-də Sən Axtarıram-da. Beləcə, atası Elşadın məzarını ziyarət etdi, yola saldıq. Ümid edirəm ki, İradə də Elşadın qohum əqrabası bu görüntüləri gördükdən sonra utandılar. Yəni, mən həmişə deyirəm, bu ictimai qınaq, elə ictimai qınaq belə şeylərdə lazımdır. Belə insanlar, yəni bilmirəm, nə bilim valla, mən qonum qonşu olsaydım, tamam fərqli yanaşardım onlara. Baxın, o qadın... Nə istəyirdi bunlardan? Heç bir şey. Heç nə istəmirdi. Əri, işi, mənəvi gücü... Mənəvi tərəfdən başqa heç nə istəmirdi. Sadəcə keçmişini, yaxınlarını istəyirdi. Tanımaq istəyirdi. Nə istəyirsə mənəviyyət istəyirdi. Heyf ki, qarşı tərəf o mənəviyyəti göstərmədi. Göstərmədi. Amma çox qəribədir, bu insanlar niyə bir-birinə bu qədər soyur? Səndən ev istəmir, pul istəmir, mal istəmir. Bəli. Gəlib atasını ziyarət edib çıxıb. Başqa bir məqamda var, Tahir müəllim, istəyirəm ona da, bəlkə də mövzudan kənarlaşıram, tamaşaçılardan üzr istəyərək kənarlaşacağım. Mən xahiş edirəm bizim efirimizə baxan, sonra diqqətlə izləyənlər heç vaxtı belə deyək, kiminsə haqqına girməsinlər. Keçən gün Nurlana ilə bağlı 5-ci gün biz deməli topladıq artıq bütün maddi vəsait yığıldı. İnşallah bayram gününə qədər əməliyyat olunar. Mən orada Nərmin üzr istəyirəm, üzr istəyirəm. Bu Nurlana nətər verilişi ələ alıbsa artıq Nurlananı görürəm. Hər yerdə Nurlananı görürəm. Nərmin balaca görüntüsü varsa Şahin onu da verin. Balaca bizim canımız Nərminimizin vəsaiti yığıldı. Bütün kömək eləyən insanlara təşəkkür edirəm. Xüsusi olaraq bir həci xanıma təşəkkür edəcəm. Çünki o ən son geri qalan deməli hissə ki vardı, bizə yardım etdi. Bir də baxıram ki, mən ad çəkmədim. Ona görə ad çəkmədim ki, istəmədi. Qadın dedi ki, mənim adımı çəkmə. Mən bir də baxıram ki, başqa tərəflərə yozubdular. Yazırsınız, xəbər eləmək üçün hansısa yalan, mənim ağzımdan çıxmayan hansısa bir ifadəni xəbər eləməyin. Xahiş edirəm sizdən. Oxucunuzun sayını artırmaq istəyirsinizsə, doğrunu öyrənin, xəbər eləyin. O, sizin yazdığınız adamla, həci xanımla heç bir əlaqəsi yoxdur. Bəlkə də o şəxsin anası kimlərəsə yardım edib, mən deyə bilmərəm. Amma mən 8 ildir Sən Axtarıram dayam. Kiminsə biletini alıb gətirmişik, kiməsə yardımlar olub, o insanları mən Sən Axtarıramın hansısa bir işində yardım edən görməmişəm. Mən dediyim şəxs tamamilə fərqli.
dövlətimizə, dövlətçiliyimizə xidmət edən, dövlətimizin bir strukturunda çalışan, can qoyan insanlardan gedir söhbət. Dostlar, mən onun anasına təşəkkür etdim. Mənim həyat yoldaşım, bəli, məndən öncə tədbirlərində, toylarında, yaxınlarında iştirak edən bir insan olubdur. Mən də onlara görə tanımışam. Amma yəni, götürüb başqa insanların adını çəkməyin. Adını çəkməyin ki, onlar yardım etdi. Xeyr, əsla belə bir şey yoxdur. Bizim çox sevdiyimiz bir ailə, dövlətimiz üçün, vətənimiz üçün ləyaqətli övladlar yetişdirən, bu dövlətin bir strukturunda çalışan, ləyaqətlə vətəninə, dövlətinə xidmət edən insanlardan söhbət gedir ki, və mən adının çəkilməsini istəmədi, mən də adını çəkmədim. İndi götürüb onu başqa tərəflərə yozmaq, ay kimin anası yardım etdi, mən demirəm, bəlkə onlar da yardım edib də, Allah razı olsun, bütün yardım edən insanlardan Allah razı olsun. Amma o şəxslərin adını çəkməyin, çünki o şəxslərin heç bir aidiyyatı yoxdur. Heç bir aidiyyatı yoxdur. Mənim yoldaşım hər həftə rayona gedib, yəni gedəcək bir belə deyək, durumu yoxdur ki, getsin, ziyarət eləsin, nə? Belə bir şeylər yoxdur, yəni xahiş edirik. İnsanların haqqına girməyin. Yəni, lazım olsaydı mən deyərdim, adam istəmədi adını demək, mən də demədim. Sadəcə deməyim odur ki, heç bir sizin o yazdığınız şəxsən heç bir aidiyyatı və heç bir əlaqəsi yoxdur. Allah Nərminimə də kömək edən hər kəsə can sağlığı versin, Rəbbim ruzilərimi bol eləsin. Keçək sponsorlar haqqında məlumata. Baş sponsorumuz Medeira Hospitalıdır. Bütün şöbələr Medeira Hospitalında fəaliyyət göstərir və qeyd edeyim ki, Medeira Hospitalına 13-15 mart tarixində İran İslam Respublikasından dəvət olmuş allergolog, asma üzrə mütəxəssis doktor Məhəmməd Nəcəfzadə gələcəkdir. Onun tərəfindən uşaqlarda və böyüklərdə səbəbi bilinməyən allergiyalar, asma, bronxit, xroniki davam edən öskürək, gecə səbəbi bilinməyən öskürəklər və s. xəstəliklərin müayinə və müalicəsi həyata keçirilir. O cümlədən 16-17 mart tarixlərində nevroloq Profesor Erhan Bilir Medeira Hospitalında olacaq. Epilepsiya xəstəliklərindən əziyyət çəkənlər müraciət edə bilərlər. O cümlədən Azərbaycanın bir nömrəli neyrocərrahı Doktor Əli Osman Qədimbəyli Medeira Hospitalında fəaliyyət göstərir. Bel, boyun ağrıları, əl ayaqlarda uyuşma, keymə, göynəmə ağrılardan yerişin çətinləşməsindən əziyyət çəkənlər varsa Medeira Hospitalına müraciət edə bilərlər. Digər bir sponsorumuz Verazol qurd əleyhinə vasitədir. Qurd xəstəlikləri uşaqlarda immunitetin zəifləməsinə, allergiya, mədə bağırsaq və sinir sistemi pozğunluqlarına səbəb olur ki, və bu da çox gələcəkdə ciddi fəsadlara yol açır. Ona görə də həkimlər deyir ki, əgər ailədə bir nəfər, xüsusilə də uşaqlar qurd xəstəliyinə yoluxubsa, dərhal müalicə olunmalıdır və təbii ki, Verazolu məsləhət görürlər. Çünki Verazol tam təbii tərkiblidir. Tərkibi balqabaq toxumlarının ekstraktı, sarımsaq ekstraktı, keçi buynuzu, bəhməzi və nane ekstraktından ibarətdir. Respublikamızın bütün apteklərində satılır. Biraz o siroplar uşaqlar üçün, tabletlər, böyüklər üçündür. Digər bir sponsorumuz Merinos'dur. Hal-hazırda Türkiyənin məşhur brendi Merinos'da 1+1 kampaniyası davam edir. Yeni mebel almaq istəyən, qız köçürən, cehiz almağa hazırlaşan tamaşaçılar. İndi Merinos mebeldən Türkiyə istehsalı olan yüksək keyfiyyətli, incə zövqlə hazırlamış rahat yataq dəstlərinin birinə alana qonaq dəsti hədiyə edilir. Alıcılara qonaq otağı dəstlərinin 30-dan artıq çeşidi təklif edilir. Yəni, siz gedirsiniz, bir qonaq dəsti alırsınız, bir yataq dəsti də sizə hədiyə edilir. Babək prospekti 64-də yerləşir. Digər bir sponsorumuz Darinka'dır. Dadlı, ləzzətli, keyfiyyətli Darinka'da siz plitka vafli, konfetlər, şokoladlar, bir-birindən gözəl keyfiyyətli, bax bu sadaladığım konfet, şokolad, vafliləri əldə etmək istəyirsinizsə, bütün marketlərə gedin və bu bayram günlərində süfrənizin bəzəyi öz məhsulumuz olan Darinka olsun. Digər bir sponsorumuz Aygün Moldu. Bayram günlərində Aygün Mola da gedin. Niyə? Çünki Aygün Molda hal-hazırda böyük endirimlər var. Sabine Parfümeriya, Qızıl Gümüş mağazaları, bir-birindən gözəl brend mağazaları, ikinci, üçüncü mərtəbələrdə kişi, qadın, uşaq geyimləri və ayaqqabı mağazaları. Təkcə geyimlə iş bitmir. Böyük market fəaliyyət göstərir. Əyləncə mərkəzləri var. Sinema Plus, bowling, bilyard zalları, uşaq əyləncə restoranlar və eyni zamanda əziz xanımlarımız Anastasiya Qadın Sağlamlıq Mərkəzi də Aygün Molda yerləşir. Hovuz, saunalar, Türk hamamı, fitness, gözəllik salonu. Bax, bütün bunları
Siz de o indirimlerden yararlanmak istəyirsinizsə, Bakıxanov qəsəbəsi Gənclik küçəsi 29-a gedin. Digər bir sponsorumuz Butam çaylardır. 27 növü var, tam təbii, tərkibli də Azərbaycanın öz məhsuludur. Və qeyd edeyim ki, fitness çayları da var ki, bu fitness çaylarından alıb arıqlaya bilərsiniz, əziz xanımlarımız. Digər bir sponsorumuz Masa Dobraya yağlarıdır. Masa Dobraya yağları 61%, 72.5, 82.5% yağlığında olur. Bu yağları şirniyyatda, yeməklərdə, səhər yeməklərində istifadə edə bilərsiniz. Ən əsas özəlliyi isə odur ki, Masa Dobraya yağları 35 dərəcə temperatura qədər əriyir ki, bu da insan bədənində hərarətin 36-36.5 dərəcədə olduğu halda orqanizmdə rahat şəkildə həzm olunur. Ona görə də gedirsiniz, bu dadlı, ləzzətli, keyfiyyətli Masa Dobraya yağlarını bütün marketlərdən alırsınız. Digər bir sponsorumuz Narın Uşaq Psixologiya Mərkəzidir. Azərbaycanda ilk dəfə yalnız Narın Uşaq Psixologiya Mərkəzində Amerika hiperaktivlik testi mövcuddur. 3 yaşdan etibarən tətbiq olunan bu testlə öz övladınızda hiperaktivlik sindromunun olub-olmamasının varsa da hansı dərəcədə olduğunu öyrənəcəksiniz. Əgər uşağınız yerində dura bilməyib, davamlı qaynayırsa, yəni hərəkət edirsə, icazə almadan əşyalara toxunursa, mebellərin divan stol üstündə gəzirsə, diqqətli dağınıqdırsa, tərslik edib qaydalara tabi olmursa, çox danışırsa, tez-tez özünü yaralayırsa, məktəb və bağçada problemlər yaşayırsa, hara gedəcəksiniz? Narınc Uşaq Psixologiya Mərkəzinə gedəcəksiniz. Çünki uşaqda bir hiperaktivlik var artıq, deyil mi? Mən də əkizlər gətirəcəm, ay Narınc xanım. Çünki bu sadaladıqların hamısı bizim əkizlərdə var. Digər bir sponsorumuz Aytən Səfərovanın rəhbərliyi etdiyi, deməli, Sonsuzluq Mərkəzindədir. Ana olmaq istəyən hər kəsə deyirəm ki, gedə biləcəyiniz tək ünvan Türkiyədə təhsil almış və hal-hazırda yüzlərlə anaya övlad bəxş edən Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Qeyd edim ki, təkcə ana olmaq istəyənlər yox, eyni zamanda ginekoloji problemi olan hər bir qadın Aytən Səfərovanın yanına gedə bilərlər. 050 455 82 82 nömrəsinə də zəng eləyin. Və mənim təşəkkürüm var Riva Otelə. Təşəkkür edirəm, çünki bizə təşkilatı dəstək verirlər. Paltarımla görə heç kəsə təşəkkür eləmirəm. Çünki mənim gözəl bacım Londonda yaşayan Mətanət xanım, bax bu gördüyünüz gözəl geyimi mənə göndərib, ona təşəkkür edirəm. Və bizə gələn o zəng. Bizə gələn o zənglə getdik həmən yerə. Gəlin həmən süjeti izləyək. Çinari olayı ilə bağlı diqqətlər ekranda. Deməli, bir xanım zəng etdi bizə. Çinarə burada saxlanılır. Və gecələr iniltisindən dayana bilmirik. Getdik bura. Gördüyünüz kimi bizim əməkdaşlarımız getdi ora. Və məlum oldu ki, orada kirayədə qalan kişi yanındakı qadını da götürüb yoxa çıxıb. Adı Elmətdir. Öyrəndik. Xəttədir mi?
O kızı evinde saxlayan Şeran kimdi? Şeran adında kadın. Ümumiyyətlə sizin tərəfdə Şeran adı var mı? Eşitməmsən. Yox, elə bir ad var mı? Yəni o bölgədə deyirəm. Cənub bölgəsində Şeran adı var mı? Şeran atlı olub, biz də piyada. Necə oldu ki, birdən-birə o evdə, hətta Çinarə olmasa belə o qız yoxa çıxdı bir gecənin içində? Hə? Arzu xanım, siz inanırsınız mı ki, Çinarə sağ ola bilər və gizlədə bilər? İnanırım. Elməddin, xəttə bağlan, Elməddin. Orada qalan şəxsin adı Elməddindir, biz onu tapdıq. Amma bizimlə sən axtaranın olduğunu biləndən sonra belə bir şey yoxdur dedi və sonra da telefonu qapatdı. Yoxdursa cavab verə bilər də, düz deyil Kəmalə xanım? Kəmalə nə isə bilirdi. Nədir Tahir müəllim? Aydındır Şahin, təkrar Elməddin, baxırsan, bağlan. Çünki bu iş sənin üzərində qalır. Deməli, ev Elməddinin ya Şeranındır? Şeranındır. Şeran yoxdur, ortada yoxdur Şeran. Elməddin isə o evdə qalandır. Elməddin iddia edir ki... Sinaranı o döyür də, yəni? Gələn zəngi deyək ki, o zəngə inansaq, bəli. Elməddin deyir ki... Yox, o başqa qadın idi. Yaxşı, başqa qadın idi ki, niyə sən... Hə, niyə qaçırsan o zaman? Olsun başqa qadın. Çinarə sağdır. Bir kişi tərəfindən saxlanılır deyən gələn zənglərin sayı çoxdur. Və iş ondadır ki, Solmaz xanım da demişdi ki, may ayında 3 dəfə geyimini dəyişib. Və dövlət, o maşında... Nə söz vermişdin Çinariyə? Çinari orada demişdi ki, mən ayrılıb neynəyəcəm? Sən gəl deyəndə, Arzu gəl deyəndə Çinari demişdi ki, hara gələcəm? Mən ayrılmaq istəmirəm, uşağımın tək böyüməsini istəmirəm, eləmi? Sən ona təklif eləyəndə, demişdi mi Çinari bu sözü? Deyib, deyib. Sən nə dedin? Mən nə dedim? Narahat olma, səni saxlayacağım. Saxlayacağım söhbəti olmayıb, demişim ki, saxlayacaq, sənə problem yoxdur. Sonuna qədər arxanda qalacağım, dayanacağım, hə? Bəli, demişim. Bir yerdə demişim anası ilə. Hələ indi də arxasındayıq biz. Arxasındayıq ki, burada axtarışa çıxmışıq biz. Arvadı niyə boşaltdırırsın? Mən arvadını boşaltdırmıram, siz onun vəziyyətlərini görməmişsiniz. Çinaranı niyə boşaltdırırsın? Çinaranın bilmişsiniz, nə vəziyyətlərdə gəlirdi bizim üstümüzə. Sən niyə boşaltdırırsın? Sən heç öz arvadını boşanamışsın. Anası məsləhət görüb ona, mən məsləhət görməmişsim. Anası ilə bir yerdə deyilib. Sən qeyri-rəsmi artıq idarə edirsən bunları insanlar. Heç səlahiyyətin də olmuyor. Bunu bir tərəfdən, Çinaranı bir tərəfdən boşaltdırırsın, ay qardaş. Çinaranı mən boşaltdırmıram, Çinarı əgər o insan çıxırsa mı, boşaltsın. Onda bu ailə sənə tabidir deyəsən, bu ailəni hökmuralıq edir. Onda belə çıxır ki, onda Şəfqə xanımla siz də Nurlananı boşaltdırırsınız məcbur edir. Yo, mən bir şey, Nurlanı özü istəyir. Yo, Nurlanıya buradan təklif gedib. Boşan gəl, mən səni saxlayacaq. Ekbir vasitəsilə buradan təklif gedib. Nurlana ona xoşqıdan parmağı deyilib. Deyirdi, keçən dəfə deyir, 8 ay bundan qabaq. Buradan təklif gedib, onda belə çıxır ki, onda Şəfqə xanım. Skype-la danışırsan öz övladlarınla. Sən birinci öz övladlarınla danışmışam, WhatsApp-la danışmışam. Çinaranın arxasında dur. Yox, indi dəstəkləyə bilərdim. Dur, nədir? Dur, neyniyəsin? Sən Çinarənin arxasında durub. Çinarə sağdır bir kişinin yanında. Bu zənglər çoxdur, yəni mən...